Gelleyse her. Sabahınız xeyir olsun. Hamını salamlayıram və artıq saatlarımız 12 tamamı keçibsə, deməli, günəbax verilişi efirdədir. Mətbəxtə bir gün alov yanır. Yaloy var, yaloy. Yaloy var, hər şey var. Bir gün partlayış olacaq, möhtəşəm bir verilişimiz var. Nayib, bir gün neynirik? Bu günlərim, həmişə, mən nə deyə bilərəm burada? Dünyanı dağıdaram günə baxmaq. Dünyanı dağıdaram. Dağıdaram dünyanı. Yox, dünyanı dağıtmaq lazım deyil. Dağıtmıyor. Gəlin bir gün mətbəxi biraz. Amma planımız qüvvədədir də yəqin ki. 100%, 100%. Hansı plandan gedir söhbət? Möhtədən. Hansı planla gedir söhbət? Ha, bizim planla o işimiz sən. Deməmsən? Yox, mən deməmişəm. Görək də, nəsə amma mənə yüngülvari sözlər deyil. Sən mənə görə ürəyimi buz kimi saxla. Hələ ona görə qoyun. Və verilişimiz tam sürətlə davam edir. Və sizin alqışlarımızla verilişimizin aparıcısını dəvət edək və davam edək. Əlbəttə ki, söhbət günə bax. İlqar Mikayılovdan gedir. Azərbaycanın şəxsi həyatına salam, hər vaxtınız xeyirli olsun. Bəli, saat 12, Çinan dediyi kimi 10 deyil, 11 deyil, 13 deyil, 14 deyil, 25 də deyil. Saat 12-dir və təbii ki, elə bu saatdan itibarən biz başlayırıq və həqiqətən də bugün çox maraqlı bir şovumuz olmalıdır. Söhbətlərimiz də olacaq, musiqi və s. və ilə xəbərlər. Məhz mələklə bağlı həmin o video var idi ki, onu yaddan çıxarmağa dəyməz. Aha. Tapıldı o. Çina, göstərsəm yadına düşəcək, 100%. Təxmini nəsə? Əhvalat vaqı olub haradasa, belə hesablasaq, 10-12 il bundan əvvəl. Yəni, aha, bizim bir yerdə olduğumuz, aha, o vaxtlar idi. Bəli, həmin vaxtlardadır və hətta onu biz təqdim deyirəmişik və biz bilmirdik ki, o kimdir və onun ətrafında danışmışıq da. Elə. Okey. Eləni elə dedin ki, elə bildim ki, nəsə elə belə. Yox, yadıma salıram da. Yox, yadıma, mən yalnız videonu göstərsəm və videonu göstərəndən sonra oradakı istifadə etdiyim cümlələrin bilgisindən istifadə eləsəm yadına düşə bilər. Aha. Hə, amma mənə də göstərəndə mən belə baxdım, dedim, bu sən dedi, hə. Hə, bax. Da. Orada həqiqətən də məhz həmin o video baxandan sonra sözün əsl mənasında idmanın necə insanı dəyişəcəyini görmək mümkündür. Yox. Hə, yox. Yaxşı. O da deyil. Yaxşı. O da deyil. Dərəsməyə dəyməz. Hər halda həmin o video göstərəcəksə, bəlkə də bizim o köhnə tamaşaçıların old school-un yadına düşə bilər ki, söhbət nədən və kimdən gedir, mütləq bu barədə danışacaq. Noyabrın 1-i yeri gəlmişdir, hələ ki, hər şey qaydasındadır. Noyabrın 1-idir bir gün. Təbrik edirəm. Baa, mən oktyabrda. Sən oktyabrda. Çox bugündən çox. Kop söhbət palasa getdi. Kop, bəli, başlayır. Bəli, artıq kop 29-a. Faktiki olaraq heç də qalmayıb. Yeri gəlmişkən, bu məlumatı dərhal vermək lazımdır. Söhbət nədən gedir ki, artıq kop 29-un zolaqları hazırdır. Şəhərin əksər böyük prospekt və küçələrində kop zolaqları var və həmin o zolağın üstündə, bax, belə kopa aid olan bir label işarə var. Bax, belə bir işarə var. Və həmin işarə harda varsa, o əraziyə artıq avtomobillə girmək qəti qadağandır. Və iş olmaz, bəli, düzdür operatorımız. Olmazı yumuşaqdır, qəti qadağandır. Elə daha yaxşı səslənir. Qəti qadağandır. Söhbət Heydər Əliyev prospektində, Neftçilər prospektində, ümumiyyətlə, harda varsa, söhbət məhz artıq bugündən etibarən gedir. Gecə saatları heç. Bugündən etibarən, hətta prospektlərin adına da baxanda, görəcəksiniz, düzdür, çoxdur. Heydər Əliyev prospekti, İstiqlaliyyət, Nərmanov, Xətai, Tiblisi, Azadlıq, Neftçilər prospekti, Lermontov, Teymur Elçi, Niyazi, Nizami, Yusif Səfərov, Bikar Hüseynov, Rəşid Behbudov, Xəqani Rüstəmov, Puşkin, Abdullah Şaiq, Nizami, İzmir, Bakıxanov küçələrində, eləcə də Mərdəkan, Zıq və Aeroport şosselərində artıq bu zolaq var və həmin o zolağa bax, bu yenə də Prius kimi girmək olmaz. 100 manat cərimə, 3 bal. Olmaz, vəssalam. Bunu yadda saxlayın. Ay tələsdim, nə nədir, bildim, bilmədim, söhbətlər artıq keçmir. Sadəcə olaraq həmin o zolaqlara girmək olmaz. Xatasını özünüzdən uzaqlayın. Sonra deməyin ki, bu boyda cərimə olar. Cərimə ona görə yüksək olur ki, o qaydanı pozmayasan. Bir qayda olaraq deyirlər axı, niyə cərimə yüksəkdir? Cərimə ona görə yüksəkdir ki, qaydanı pozmayasan da. Cərimə ona görə yüksək deyil ki, sən qaydanı pozasan və aparıb pulunu verəsən. Xeyr, qaydanı pozmamaq üçün cərimə yüksək olur ki, sən biləsən ki, yüksəkdir cərimə.
Və onu pozmaq olmaz. 100 manat az pul deyil, etiraf eləyək. Böyük məbləğdir. 3 bal sürücü üçün çox güclü zərbədir. Bütün bunların hamısını nəzərə almaq lazımdır. Bax belə, bu məlumatı verdik və inşallah COP29 da başlasın, görək onda həmin günlərdə biz necə nə edə bilərik. Bütün bunların hamısı bizə birbaşa aiddir. Mələk oynayır ağlı başdı. Əməlli başlı, oyan şey yox. Oyan deyir. Ağıllı başlı oyandılar. Ha, valla bütün əməli sarılığa tuturacaq. Qonaqlarınızı dəvət eləmək istəyəm, gəlsinlər və düzdür, qonaqları elə qorxutmaq lazım deyil. Amma super ideyada onu silahlanmaya qəbul elə və yadında saxla. Arada bir əmütləm, gidənə bəyə. Sülük eləmək lazımdır. Qonaqlarımızı dəvət eləmək istəyirəm studiyaya gəlsinlər və biz yavaş-yavaş başlayaq. Bugün şovdur. Şovda nə edirlər? Oynayarlar. Və eləcə də oxuyarlar. Niyam Səlami və Hacı... Salamatçılıq, hər şey qaydasında. Həli, yaxşıdır. Salamatçılıq. Səhər tez durdum ki, tez çatın, xəcaza da gəlməyim. Gəldim, heç siz yox idiniz, mən burada idim. Yolam bu ikinci tərəfdə. Mənə gəl ki, niyəm gecə burada qalıb. Ay cənə. O da ola bilər. Enerji doluyam, çünki Nazım yanımdadır. Laf yaxşı. Hacı, sizdə vəziyyət salamatçılıq qaydasında. Çox şükür, Allah razı olsun, hər şey qaydasında. Dəvət üçün təşəkkür edirəm. Əyləşənlərin hamısını salamlayıram. Mətbəxtə olanları salamlayıram, sizi salamlayıram, biz evimizi salamlayıram. Kamera arxasında olanları salamlayıram və nəhayət bizi evdən izləyən hər kəsi salamlayıram. Çox sağ olun. Və növbəti qonağımızı dəvət edəyim. Eyni zamanda bugün nəhayət ki, mətbəximizdə peşəkar aşbaz da olacaq. Bəyin də reaksiya bağ orada. Əvvəlcə qonağımızı dəvət edəyim, söhbət həmkarım... Çox sağ olun, təşəkkür edirəm. Necəsiz, vəziyyət necədir? Yaxşıyam, çox sağ olun. Salamatçılıq, qaydasındadır, laf yaxşı, əla. Niyam, əslə qalsa mən fikirləşirdim ki, sən keçib... Nazım keçdim. Sən belə... Bizə işarə verdilər. Yox, mənə maralı nədir ki, sən Xəyalə xanıma yaxınlaşanda... Hə? Dərhal məndə suallar yaranır, tələsmə o sualları mən sənə verəcəm. Xəyalə xanıma daha yaxın oturdu. Baş üstə. Bir köynə yaxın olmağa məsələsində. Və mətbəxtə yeri gəlmişkən, baş aşbaz fasonumuz anı bizim. Hara getdi? Niyam. Hə, çay servis eləsin, ondan qədər şeyini biz burada bir balaca aləmi dəyəcək burada. Və mən nəhayət ki, bura peşəkar aşbaz dəvət etmək istəyəm. Söhbət Niyam Səlaminin aşbazı Muxtardan gelir. Buyurun. Özünü tanımamazlığa vurursan da. Salam. Salam, sənin əlimdən gəlir. Fikir verməm. Sən baba, ben burada baş aşbaz fasondu. Aziz sağ ol, fasondu. Ona görə də aləm deyək bir-birinə. Yox. Mən bişirəcəm. Pişir. Mən bişirəcəm. Abi, onlar başqa lazım. Aşbazımıza. Və sən onu gətirənə qədər, gətirənə qədər biz baxırız. Nəyə bilərik və ümumiyyətlə nəyə deməyik? Nəhayət ki, bizim mətbəx peşəkar qida görə bilər. Görə bilər. Başa düşmədim. Salat düzəldərik. Tərəvə salatı. Hə. Ömrüm, bugünkü mənim povrumu dəvət eləmişsiniz, sizə təşəkkür edirəm. Amma povrun xəbəri yoxdur ki, nə hazır idi. Ay, vay, vay. Bəs aşbazın peşəkarlığı da onun əlinin altında olanlarda güzəldir. Yox, acan, dinən niyə? Niyə? Çünki salat təzədir. Hə. Təzə qalsın. Təzə qalsın. Təzədir. Reçepti məndir. Onu mən demişəm, indi gələn mən müdaxilə edeyim ki, onu eləsin. Gəlin müdaxilə edeyim, problem yox. Yaxşı da elə. Yaxşı da elə. Kip deyil. Mənə öldürməyə gəl.
sənin sağda belə. Bu qaynatsın dənə. Təbir versin bizə sonra. Yox. Ona qədər siz ən yaxşısı budur ki, ifa edin. Baş. Ən optimal variant odur. Baş üstü. Buyurun, Niyam Səlami. Mən belə başa düşürəm ki, bunlar səni gözaltlamaq istəyir. Yığıblar boğaza. İmkan vermə. İmkan bəli, xiyarları belə-belə doğruyuram. Doğruyuram ha özünə. Fikir verirsən. Xırda xırda. Hazır, hazır. Bunlar elirlər, bunlar şəkilçi var. Lar yox, ram. Ram. Bıçağı tutmağından bilinir necə doğramısan. Doğra. Hə, bax indi doğra. Doğra. Mənə burada bıçaq tutmağı öyrədə bilmərsiz. Siz. Doğra. Yoldaş baş baş bas. Tamam. İkinci round, görə nə edəcəksən. Aha. Nə edirik? Nə edirik? Bada, fikirləşi görsün. Ay, bala, o salat mənimdir. Mənim reseptimdir. Doğru. Doğru. Niyan bəy verəndən sonra. Mən Niyan bəyin özü lazımdır. Yetərəm yoxuna, 2 dənə, 2 qaşıq. Özü də 7 qaşıqda döxdür. Yox, mən aşpazı çağırmamışam ki, aşpazı təqdir eləmirəm, ha? Yox, elə bilərsiniz, bu təqdir deməkdir ki, prosop belə olur. Etiraf elə də, nəhayət ki, etiraf elə ki. Mən Niyan bəyən söz desəm, dilim burada yanar. Mən ona orada... Amma bəzi baş aşbazlarda idi bəli, mənim söz. Bəli, bəli. Çıxaq gedək. Hara gedirik? Yo, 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 Muxtar, hara? Deyir, bilməmək eyib deyil, örgənməmək eyib. Xiyarı doğruya bilməmək ayıbdır, hə? Təsəvvürə, birazdan mən eləyirəm və barmaqlarım yoxdur. Barmaqlar da gedir, bıçağın ağzında xəbərim də yoxdur ki, barmaqlar belə olsun. Gördünüz? Gördünüz? Bu yeri gəlmişən salatımdır. Bəli, bəli. Əla, bu doğransın salatla bağlı işlər. Niyam salamı gecələri adı belə. Sarımsağı da gördüm orada. İlqar müəllim. İlqar müəllim. Hə. Bir dənə sual ağlıma gəldi. Buyur. Buyurun. Bax, soruşuram. Gəl. Səni döydürdüm, sən də bax. Niyam bəy, necə rəhbərdir sizə? Mənə baxma, rəhbər mən deyiləm. Özü sözlüyə oxşuyursan. Niyam, gəl gedək bir söhbətimizə eləyək üzərində. Bana qulaq asın, Niyam bəy, qulaq asın. Hacı. Deyirəm, necə rəhbərdin? Ən təhlükəli anlardan biri saat 1-2 aralığıdır. Gün orta. Gün orta. Zəng gəlir, yeməyə nə var? Nə bilirəm, burada nə söz var ki? Yox, o sonrası var da. Yox, mən... 50 nəfər, 50 nəfər girir bir-birinə. Hə, yox, özü sup yiyənəm. Hə. Sub yəməm, şorba əla bir şey. Özür istəyəm, bax, İlqar bəy, bir dən bu sözü deyəm. Biz haralıyıq Azərbaycanda, düzdür. Bizim də öz adət ənənə var, öz yeməklərimiz. Zəng gəlirəm ki, misal üçün, sub var yeməyə. Gəlirəm, görürüm, sub, toyuq filesi ilə sub pişməz ömrüm. Toyuq filesi ilə... Şorba olmur. Bəli. O tez bazar kimisə yola verərsən, atel sistemində ola bilər. Hər yerə də balqar, biberi, bu da qaloşa oxşuyur, üzr istəyirəm. Yəni, bu bizim mentalitetdən gəlməyib. Bu, haradan gəlib tapılıb Azərbaycana? Bu, bizim tərəvəz deyil. Xeyr, bu, haradan Azərbaycana girib bilmirəm. Bundan da, hansı supa baxırsan, qırmızı biber var, mənimlə kubik doğru. Deyirəm, qardaş, kubik doğru belə supları adətən Rus mətbəxində görə bilərsiniz. Başqa mətbəxdə. Bizim mətbəxdə toyuq supuna nə gedirsə, verəndə də keşniş vurmalısan. Mütləq. Şüyüd yox. Şüyüd hər yerə gedmir. Kartoşka qızarmasının üstündən yumurta vurub, şüyüd vurur, qapağını bağlayır, onu yiyəndə başqa tam verir. Mən bişirmirəm, amma. Hə, yox, bildim. Ona görə bunları inəli. Üçünürsün, bu qədər söhbətdən sonra mətbəxdən nəsə gözləmək olar? Ümid edirəm ki, mən buradayam. Bir neçə nəfərin toplaşıb, bir şeyi müzakirə etməsi yalnız bir haqq üzə çıxardır. Nəticə itibarilə, yəni bir nəticəyə varılacaq. Həm də Niyam buradadırsa, mən Niyamın
belə deyim, indi olduğu üçün demirəm, uzun illərdir tanıyıram. Artıq 2001-ci, 2002-ci illərdən bizim ünsiyyətimiz var. Niyə bu sahələrdə, yəni bu mətbəx sahəsində çox işlər görüb, yəni işləyib, çalışıb və həmişə də əlinin duzu olub. Və eyni zamanda qeyri-adi, kreativ, o bəzəhli, düzəhli meyvə... Birinci balqabağın başına oyun gətirən mən olmuşam. Balqabağın ilk aranjirovkasını niyəm səlam edir. Balqabağ özünü asmışdı, heç kim onu saymırdı. Balqabağdan hər gün, iki gündən bir sok çəkib içən mənəm. Səhər axşam balqabağdan, bilirəm, misal üçün, hər ildə, elə bir ki, misal üçün, ildə bir... olurdu bir 15 günlük. Bu söhbəti de Halloween bayramına... O Halloween bayramını Azərbaycana kim gətirib bilmirəm. Balqabağı kim gətirib? Yo, onu mən çox əsəbiyəm. O bayrama görə. O bayrama görə İlqar bəy, mən çox əsəbiyəm. Sizə deyim. Mənasını bilirlər, bilmirəm, bilmirlər. Halloween deyə nə qədər yalandan cəmatı aldatmayın. Dinin ki, şeytan bayramıdır. Onun adı şeytan bayramıdır. Şeytan bayramı Azərbaycanda neyinir? Tolerant dövləti, superi. Çünki bütün nə qədər dillər var, dinlər var, sakit yaşayır burada. Bəli, mən ona razıyam. Amma üzr istəyirəm. Sözü kəsirəm, orada dedin ki, mənə qoymayın çox danışma. Ona görə mən burada kəsirəm. Və demək istəyirəm ki, bir şeyin ki adı bayramsa qorxusu yoxdur. Bildim, amma ağzından qan axır uşaqların rəsini çəkməyə düşüb eləyən. Uşaqları bizim indidən, uşaqlar, mən... uşaqları indidən əzizlərim, vampir öyrətmək olar mı? Yox, yox, mən sizə bir dənə söz deyim. Uşaqlara ümumiyyətlə heç nə öyrətmirsən. Uşaqlar özləri hər şeydən ibrət alırlar. Yəni, uşaqlara bir filosofun sözünü oxudum bu yaxınlara. Deyir ki, siz uşaqlarınıza tərbiyə vermirsiniz, onlar sizdən ibrət alırlar. İndi mənim dərdimi açmıyor. Mən ağzımı açsam, hayhuy da düşəcək. Birinci uşaqlar dinən niyə elədi? Çünki malışın içinə qatılan elə bir elementlər var ki, onu yedin, öz başıma tərəkəmə oynayırsan. Və salam. Mən o analizə eləməmişəm. Ələ xanım sadəcə olaraq diqqətlə qulaq asır ki, material toplayır, yavaş, yavaş, yavaş. Bəşə, mən səhv deyirəm. Hə, mütləq. Ona görə də bu gün ərzində həqiqətən... Türkiyədə malışlar, o uşağa verilən malışlarda şükür ki, mən öz başıma danışmır, amma yəni bunun heç bir dövlətdə məmnəyə quru aidiyyəti yox. Müəyyən bir qurumlar var ki, aidiyyəti olardı. Malı haradansa gətirəndə baxmaq lazımdır. Bu, Azərbaycana girə bilər, ola bilər, bunu verə bilərlər, bunu eləməli. Oyuna bağlı işləyən qurumlar var ki, filan şey zəhərlidir, bunu yemeyin. Aycan. Və yaxud məlumat verirlər ki, bu mağazalarda satışda varsa, deməli, yararlıdır. Aycan, reklama bax. Damla damla yığılır, bir manat 50 köpüyə naturalini soq. Naturalini soq. Bir manat 50 köpüyə. Təbii, tı hərfi. Necə ola bilər? İlqar məlum, siz gələk bura qıda təhlükəsliyə getdiyindən bir dənə nümayəndə dəvət edəyəm. Yox, suallara da cavab verərdi. Nazim dedi, deyənə uşaqlar düz deyir, ha. Uşaqlar, doğulan uşaqlar, yeni doğulan uşaqlar elə bir kompüterdir ki, onların başı. Telefonu sən istədin, istəmədin. Mən elə bir uşaq görmüşəm ki, mən oyun oynaya bilmirəm telefonda. Və elə bir oyun oynayır uşaq ki. Niyə bu malışdan deyil? Onların, deyir, uşaqlarını sizdən çox zamanələrini oxşayacaqlar. Uşaqların zamanəsi oldu. Yəni, texnika dövrüdür. Sən əvvəl kosmos uça bilirdin, yox. Məsələn də, 61-ci ildə o uçuşu hələ indiyənə kimi bayram edilir. İndi elə belə taksi kimi geyib gəlirlər kosmosa. Məsəl üçün, buradan Amerika ilə danışırsan, saniyə çəkmir, oradakı adamı görürsən. Mən sənə razıyam. Sən malalıyırsan mənim söhbətlərimi, Allah səni var eləsin. Mən bildiyim. Qəşən dostam. Xəyəli xanımla söhbət eləyə bilər, hə? Mən yox. Mən. Siz bələ. Yaxşı. Mən də çox yaxın oturmuşdu və çox yaxın oturduğuna görə fikirləşirdim ki, hər halda sayt, Niyam Salaminin Madrat-Raz saytında lazım olan müsbət xəbərlərinin yazılması. Niyam Salami haqqında bizim saytda kifayət qədər məlumatlar var və bəli, müsahibələr də var. Var. Və saytın 12 yaşı tamam olur. Bəli, bugün Madrat-Raz saytının 12 yaşı tamam olur. Mən Madrat-Raz saytının bu 12 ildə sadəcə 4 ilində Madrat-Raz'da şef redaktor olaraq çalışmışam, daha sonra baş redaktor olaraq. Saytın qurucusu, mərhum jurnalist Zülfüqar Hüseynzadə 2 il bundan qabaq dünyasını dəyişdi Kəlbəcərdə. O çox arzulurdu Kəlbəcəri görsün. Gedib Kəlbəcəri öz doğma torpağına getdi və orada canını tapşırmışdı. Və bugün biz onun qoyub getdiyi
o ənənəni, o ictimai siyasi saytın o ağırlığını, yükünü daşımağa çalışırıq. İndi hər nə qədər öhdəsindən gəlirik, bunu da oxucular və tamaşaçılar daha yaxşı bilər. Amma belə də daha böyük kollektivlə irəliyə doğru yol alırıq. İşləyirsiniz. Bəli, çalışırıq. Etiraf eləmək lazımdır. Şəhə gətirəndə sayt oxunan saytdır və bir qayda olaraq həmin o sayta bir hadisə baş verən kimi 2-3 saytım var ki, həmişə həmin o saytdan önce moderatorlara baxıram, görüm nə yazıblar. Çox sağ olun. Var, o məndə də həmişə. Dəqiq və qərəzsiz şəkildə biz o xəbərləri... Yəni başlıqları bir... yaxşı verirsiniz, adamı incitmirsiniz. Sizin İFA ilə moderator saytının da bir qəşəng təbrikini həyata keçirmək olar yoxsa necə? Mənim İFA'mla. Bəli. Olar. Onda zəhmət olmasa mikrofonu götürün və buyurun. Hacı Nazim, həzin səs, əla İFA. Təşəkkür edirəm. İlqar mənim bu mətbəxtlə bağlı onu deyim ki, bayaq mövzu mətbəxtdən idi deyə ümid edirdim ki, sonu yaxşı olacaq. Amma mahnı gedəndə gördüm ki, orada yeməyi bıraxıblar, maşın öz-özünə yedi. Mən də onu gedirəm, mən bilmirəm sona qədər nə baş verəcək orada. Hər halda. Amma çox pozitiv enerji var, düşünürəm ki, o enerji yeməyi yaxşı bişirə bilər. Narahat olmayın, orada doğrama işinə qoy baxsınlar, qarışma işinə mən baxacağım. Mən etiraf... Sonda bir yeməyi yedir, susun. İzləyirsəm, İlqar işinə özü qarışacaq. Özün qarışdıracaqsa bir-birini. Mən Muxtarın orada sona qədər qalıb qalmayacağı məcun artıq sual doğurur. Ay sağ ol. Salamat qalıb qalmayacağı. Hələ ki, özə qoz yiyirlər orada və onun da yüksək enerjidir. Hər şey. Qalmıyor. Vəssalam. Özündən baş qaçmaz. Bir elə qardaşdan onu soruşdum ki, saqqız var ağzımızda. Dedi, yox, qoz yiyirəm. Qoz yiyirlər, ha. Civinet sizə yeni nəsil Civi xidməti təklif edir. Söhbət bizim sponsordan gedir və istənilən janrda kino, xəbər, musiqi, idman, uşaq maarifləndirici, əyləncəli 130-dan çox kanalı dünyanın istənilən yerində, istədiyiniz cihazda izləmək imkanı büdcənizə və istəyinizə uyğun tarif paketləri rahat və onlayn qoşulmaq imkanı verir və bunun üçün sadəcə olaraq internetdən civinet.az saytına qoşulursunuz və ya 055-500-53-35 nömrəsində zəng edirsiniz. Civinet, Civi sizinlə hər yerdə ola biləcək bir şəbəkədir. Və təbii ki, mən də özüm orada İspanya La Ligası futbolunu şərh elədiyimə görə deyirəm ki, mütləq Civinetə qoşulmaq lazımdır. Bu 100%-dir. İlqar mənim, bu yeri düşmüşkən, yeri gəlmişkən, yəni bu yerli məsəl üçün yaranan bu şeylər ki var, təşkilatlar, yəni TV-lərlə bağlı. Mən bir şeyə müraciət eləmək istəyirəm, bəlkə də indi var, mənim xəbərim yoxdur. Məsəl üçün, mən bütün Azərbaycan kino rejissorlarının bir çoxu ilə, yəni indiki bizim nəsil dostlarım da çoxu, oturub müzakirələr edirik, nələrsə danışırıq, bəzən şikayətlənirik ki, Azərbaycan kinosuna niyə bu qədər maraq yoxdur, baxmırlar və s. və ilə. Mən bu yaxınlarda bir sayta rast gəldim. Gördüm ki, orada bir gənc oğlan Azərbaycan filmlərinin müqayisəsi, onları rastlaşdırma. Çox maraqlı gəldi və onun təsiri altında mən də istədim bir kinoya baxım. Və o kinonu tapmaqda çətinlik çəkdim. Hansı ki, mən hələ bu şeyləri bilən, məlumatda adamım. Yəni, sifraboy şeyləri, rəqəmsal deyək ki, bu şeylər, platformları bilirəm, bir şey yüklüyü pozmağı bilirəm və s. və ilaxır da. Yəni, televizorda, orada, burada əlləşdim, vuruşdum, mən o kinoya baxa bilmədim. Və yaxud... Hansı filmlə söhbət gedir, maraqlıdır? Narbağı səhv etmirəmsə, Narbağı idi, səhv etmirəmsə. Azərbaycanın gözəl filmlər çəkilib. Festivallar üçün nəzərdə tutulur və bu festivallar üçün olan filmləri istədiyiniz vaxt tapa bilmirsiniz. Yalnız ödənişdə əsaslarla yerləşdirilir. Mən sizin ad gününüzü indi təbrik eləmişəm. Nə demək istəyirəm? Həqiqətən də var, o şeylər də var. Onu da araşdırdım ki, bu film bəlkə çıxmayıb, yoxdur və s. Çünki Narbağı bir çox festivallarda iştirak eləyib o film və böyük mükafatlar qazanıb. Və ona görə də hələ də yerləşdirilməyib sosial şəbəkədə. Deyək ki, Narbağı sadəcə olaraq bir nümunə kimi göstərdim. Ümumiyyətlə, var bir çox bu hallarda. Hətta mən indi adını çəkmirəm, o rejissor mənim dostum da əzizimdir. Böyük bir festival filmi vardı, sonra o dövlət tərəfindən təsdiq olundu, bizdə yayımlandı və s. və ilaxır bir milli qəhrəmanımızı əks etdirən bir film idi. Onu, məsəl üçün, 720 piksel şeyi ilə qoymuşdular YouTube-a, çox keyfiyyətsizdir. Mən onu müraciət elədim ki, xahiş edirəm, bunu özüm şəxsən dedim, bunu heç bir mətbuatda falan belə şeyləri tənqil etməzlər, çünki özümüzünkü damız. Mən dedim ki, çünki bu şeylərə daha diqqətlə məncə yanaşılsa, Mənə elə gəlir ki, o izləyiciyə də, ünvana da gedib çatacaq. Gənc nəslin?
sözümə qüvvət. Dəli Çirkin olsunla xəbəri. Sponsorunuzdur. Bəlkə ola bilər ki, hansısa bir platform yarada bilərlər. Bəlkə hansısa bir köşə kimi deyil, nəsə də bir əlavə bir xətt olaraq sırf Azərbaycan filmləri ilə bağlı, məsəl üçün XN, Netflix kimi şeylər, bunlar alırlar, sırf oraya üçün çəkilir, maliyyələşdirirlər və s. Ola bilər ki, əslində qalsa Civinetin də özün proyektlərində, layihələrində elə şeylər var. Onlar təzə bizdə də ola bilər olsun. Bəli. Və ən əsası odur ki, internetin üstündən də çox rahatdır o. İkinci bir tərəfdən. O çox yaxşı olar. Hə. Belə, mən yenə də Xəyalə xanıma baxıram. Xəyalə xanım bir qədər olub. Diqqətlə fikir verdisə, əgər həkimlərinin şurasındadır ki, o sayını başlayanda hesablamağa, mən dərhal baxdım. Ürək damar sistemi, stomatologiya. Yəni sabah belə bir xəbər çıxacaq ki, məşhur həkimlərə möhtac oldu fotolar. Aha. Hə. Həkimlər yox. Bilməyəcək də söhbət kimdən gedir. Xəbərin içində Niyan müəllimin şəkli. Böyük bir bəlaya düşmüşdü. Hətta xərəkdə də ola bilsin şəkillərini düzəltsinlər. Valla, mən doğrudan xəstələnmişdim. Pis xəstələnmişdim, soyuqlanmışdım. Amma mən həkimlərdən çox narazıyam, açığım deyim sizə. Sən yəqin barışla böyüyənlərindən narazı. Yox, hər bir sahədə yaxşısı da var, pisi də var. Amma həkim tərəfə gələndə biz tövbə estağfurullah, Allahdan sonra həmişə istədiyimiz bir güvən yerimiz həkim olub da. Yəni, oradan başqa neyiniyə? Ağlaya-ağlaya bəzən gedirsən həkimə. Amma doğrudan düzgün məkanına gedəndə, düzgün həkimin yanına gedəndə mən çox təşəkkür edirəm. O həkimləri tapa bildim ümumiyyətcə. Mən elə bildim Azərbaycanda o həkimlər yoxdur, amma doğrudan da yəni, o həkimlərə mən təşəkkür edirəm. Gözəl həkimlərə, sabahlı həkimlərə təşəkkür edirəm. Nəyə görə? Bahalı dərmanlar satmaq üçün işləmirlər. Elə dərman yazıb, mənə 15 siz nəzərə alın da, bizim vaxtda nəzərə alın danışanda. İşə düşürsünüz, mən artıq həqiqətən başlamışam ki, Hacıyan əbəs yerə deməmişsiniz ki, saxla. Dərdim böyük. Mən saxlayıram. Niyam əlim, adi vətəndaşın həkimə müraciət etməsi xəbər deyil. Amma sizin həkimə müraciət etməyiniz xəbərdir. Məni? Əsas, həkimlərdən danışırsınız. Amma maraqlısı bilirsiniz nədir? Mənə maraqlısı odur ki, siz şov-biznes nümayəndəsi olaraq həkimlərdən danışırsınız. İndi mən siz şov-biznes nümayəndəsi olaraq şov-biznesə qayıtmaq istəyirəm. Qayıdım. Nə istəyirsiniz, suallar? Kimlər, məsələn, yaxşı, belə bir sual verim mən, problem yoxdur. Kimlər şov-biznesdən getsə düzələr və kimlər şov-biznesdə qalmalıdır ki, sizin ürəyinizcə olsun? At çəkin, Niyan müəllim. Çox, yox, çox gözəl. Əvvəla mən sizə bir söz deyim. Amma qısa. Qısa da deyə bilmirəm, amma qısa deyəcəm. Çünki Rus... Adətən ekspertlər uzun danışanda yola verirlər. Qısa konkret danışanda hədəfə vurur. Bəli, oradakı hegemonlar var bir qurumdur. Misal üçün, Allah Pugaçova... Bu Rusiyadır, mən Azərbaycandan danışıram. Onu gəlləm bura. Yəni, elə bir yeni müğənni çıxa bilər ki, onların imzası olmadan onlar efirə buraxmırlar. O Hollywoodda idi. Didi lazım idi orada. Pugaçova artıq Rusiyada yoxdur. Bizdə, haçan ki, doğrudan insan hansı müğənni öz repertuarından, özündən xəbəri olan müğənni olacaqsa, misal üçün mən. Məndə toy mahnısı bilirsiniz nə qədər var? Ən qəbəli bir kamaz. Amma onu toyda oxuyuram. Şov mahnılarım var, şovda oxuyuram. İndi efir mahnıları gətirmişəm. Haçan ki, o müğənnilər özlərinə xəbəri olacaq ki, efir mahnısı hansıdır, bu hansıdır, bunları biləcəklər. Və üzr istəyirəm, hansı da aparıcı, çox xahiş eləyək ki, aparıcılar onların sənətinə, işinə, şeiriyyətinə görə çağırsın. Mən sualı biraz da konkretləşdirəm. Hansı da trendinə görə çağırmasın. Çünki bayağı şeylər trend ola bilər də, niyə olmasın, ola bilər. Mən sualı bir bazı da konkretləşdirəm. Burada artıq mən ad çəkəcəm, siz deyə bilərsiniz. Abbas Bağrov, şov biznesdən geçsə üzülərsiniz? Niyə? Sabahdır müğənnidir. Üzülmərəm. Yalan danışarım. Niyə üzülüm ki? Üzülmərəm. Çünki bu üzülər dostudur. Yox, dosta görə yox. Yox, o barədə yox. Azərbaycan incəsənəti bir peşəkarı itirə bilər də. İtirə bilər. Bunu hesab var. Yaxşı. İkinci bir ad çəkir. Öz fəaliyyəti yox. Xumar Qədimova. Şov biznesdən getsə, əhvalınız necə olar? Onda xumarlı gecələr olmayacaq. Bu da belə. Üçüncü bir ad çəkir. Misal üçün, Kərim, şov biznesdən getsə üzülərsiniz? Mən ondan münasibətim yoxdur deyənə. Niyə yaxşısına danışmaq istəyirəm ömrüm, nə pisinə? Çünki ona yaxşı da deyəndə pis çatır, pis də deyəndə çatır. Bizim problemimiz ondadır ki, biz şəxsi algılayırıq, işimizə qiymət veriləndə. Məsələn, mənə deyəndə ki,
Mənə deyəndə ki, Nazim, mən qulağıma gəlir, çatır, eləb, samız çatır da. Deyirlər ki, filan mahnısı xoşuma gəlmir, bayağıdır, tutalım ki. Ya mən onu əsaslandırıram, amma küsmürəm. Niyə? Çünki demir ki, Nazim nəfs oğlandır. Biz oğlanlıqdan danışmırıq ki, adamın verdiyi sual peşəkar sualdır. Mən Abbas'a dost kimi qiymət vermədim. Dedim ki, peşəkar itirmiş olarıq. Məndə nə dedim? İki. Gördüm, peşəkar cavab verdi. Mənə də ləzzət elədi. Xumar Qədimova. Biz, mən şəxsən özüm illərdir onu dinləmişəm həmişə. Gözəl melodiyası var. Mən mahnıçılar. Həmişə həzin, sevilən və yəni musiqiləri var və mən onu sevmişəm həmişə. Qulaq asmışam. Düzdür? Yəni ki də. Bu Kərim Abbasov məsələn. Kərim də mənim mahnımı ifa edib. Amma ifa edib deyə mən deyənmərəm ki, Kərim getsə. Kərim dostumdur, mənim də münasibətim yaxşıdır, salam mələkim, bu mənim işimə düşməzliyim yox. Amma Kərim getsə, mən üzülmərəm məsələ. Bunu açıq deməyə bacarmaq lazım, nə barədə? Dostluq üçün yox. Yox, danışsaydı, münasibətim olsaydı, deyərdim ömrüm. Münasibətim olmadığın adamdan. Amma hər bir halda mövqeyinizə hörmətlə yanaşıram. Can, yəni. Hə, istəmirəm. O yaranı qaşıyın. Bəli. Siz hər gün bizdən bir əməkdaş dəvət edin. Valla, çox maraqlı müzakirə. Gündə bilmirsiniz nə qədər xəbər çıxar burada. Çox üzr istəyirəm. Hər mövzudan, hər kəlifdən. Ona görə buradasınız da. Bir də sizdən çox üzr istəyirəm. Mən ona görə sosial ictimai verilişlərə getmirəm. Bu bir. Yəni, istəmirəm getmək. Çünki mən həmişə danışdırırlar. Mən onu misal olaraq Niyama bildirir. Zaten o subyektiv fikirlərimi bildirir. Mən çox qarışmaq istəmirəm. Çünki Niyam özü də mənim dostumdur. Gördün, dostluqda dayandım. Amma məsələ burasındadır ki, mənim Kərimlə münasibətim var və yaxud Abbasla münasibətim var. Bunun verilən suala aidiyyəti yoxdur. Ha. Sən bir peşəkar kimi buna qiymət verməlisən də tutalım. İndi Kərim sabahları çıxıb hər hansı bir fikir yürüdərsə, deyər, ola bilər, deyər ki, Nazimin filan mahnısı filan şeydən oğurlanıb. Bir şey əsaslandırar deyə biz sub oturarıq. Burada da peşəkardır, yanaşması var, müdaxiləsi var və s. Amma Kərim bizim bostanımıza durub daş atmır, biz onun bostanına daş atmırıq. Bizim nə işimiz var onun? Sadəcə olaraq suala cavab verir, vəsəm. Əla, mənə elə bu lazım idi hər bir halda. Onda hacı, indi bu ana qədər bəstəkarsınız, mahnılar verirsiniz, ifanız da var. Amma bəstəkar nöqtəyi nəzərindən çıxış eləyəndə sizi nəzərdə tuturam. Hansı bir müğənni sizin ifanızla üzünüzü ağ edib ki, bu əla, bax, buna başqa bir bəstəkar üçün bu həqiqətən də bir üzü ağ olması bir addım idi ki, atıldı. Çox üzr istəyirəm, sualı düzgün, dəqiq başa düşün. Müğənnim mi mənim üzümü ağ edib? O bəli. Sənin mahnını oxuyub ki, bir çox ifaçılar olub. Yəni, xüsusən qeyd eləyə bilərəm, Röyə xanım, Könül Kərimova, Elton, sonra kimlər var? Üç ad var. Yəni, yox. Sevilən məşhur mahnılarımdan var da, belə biraz onda bilərəm. İndi minusa gedək. Kimlər var ki, kaş bu mahnını mən ona əziyyət çəkib yazıb verməyəydim. İndi deyil, bayaqdan deyil. Bəstəkar olaraq mənim faktiki olaraq reytingim düşdü. Davay. Valla, mən, yox, reytingim düşmək söhbəti olmayıb, çünki heç reytingim bilmir. Çünki mən peşman olduğum mahnılar var ki, o adreslərə gedib. Məsələn, elə qoy dostumu deyim ki, sonra problemim. Məsələn, Xuraman təsdiqləyə bilər buradan, Xuraman Şuşalı o gün efirdə dedim. Mənim əzizimdir, dostumdur, çox istəyirəm. Dostdan danışım. Xuraman Şuşalıda bir mahnım var. Mahnı özü mənim yadımdan çıxıb. Amma bilirəm ki, yaxşı mahnıdır. Xatırlayıram. Mahnını büküb, aparıb, naftalinləyib, qoyub evdə. Düzdür. Bəlkə o mahnı çıxsaydı, taleyi bəxti gələrdi, sevilərdi. Məqamında. Yox, indi də təzdən bunu yenidən, yeni nəfəslə, yeni aranjumanda və s. təqdim edəsək, bəlkə də o, onun sənət yaradcılığının bir dönüş nöqtəsi ola bilər. Niyə doğru? Adam aparıb mahnını evə qoyub. İndi bir də mahnı oxuyacaq. Mən ondan necə razı ola bilərəm? Hazır-hazırdan mahnı oxuyacaq. Yox, yəni peşəkarcasına mən Xuramandan necə razı ola bilərəm? İnsan kimi razı ola bilərəm, yoldaş kimi razı amma ola bilərəm. Amma bir variant olubmu ki, ifa elib, amma ürəyinizcə olmayıb ifa? Çox olub. O da müğənninin ifaçının pis ifaçı olduğuna dəlalət etmir. Adam sadəcə olaraq mahnını seçib ki, ürəyim istəyir bunu oxumaq. Bəlkə də onun, deyək ki, oxu tərzində yaddı, bəlkə janr, bugünə qədər o janrda ifa etməyib. Amma ürəyi istəyir ki, bir şey yoxsun. Və yaxud da
deyib ki, zamanında da, indi təbii ki, mən bir müddət tələ sakitçilik, özümə biraz sakitlik vermişəm. O dönəmdəki mahnılar çıxırdı filan filan, ad gedirdi, çatırdı, bundan mahnı alsaq uğurlu olar, yaxşı olar, belə ifaçılar da var idi. Gəlirdilər, o yükü daşıya bilmirdilər. İndi onlar da çoxdur. Necə, üzüm ağardanları çoxdur, qaralar da var. Bak, burada da xəbər nöqtə nəzərindən götürsək, əslində qalsa elə xəbərlər də var ki, onlar həqiqətən də verəndə saytın baxırsa və s. və ilaxır bunlar atmağa başlayır. Və orada diqqətlə baxırsan ki, əslində qalsa bəlkə də cəmiyyət üçün çox vacib olan xəbəri verirsən, amma baxış sayı həddən artıq azdır. Gəlin belə bir şey deyək, mən ixtisaslı teatrşünasam, sənətşünas və teatrşünasam və bir tamaşa haqqında təhlil yazmaq üçün gedirdim kitabxanaya, ondan sonra teatr muzeyinə, tamaşanı əvvəl kim yazıb bunun haqqında neçə dəfə rejissor yazıb, nə qədər təhlili materiallar olub, bundan əvvəl bunun haqqında təqdimdə yazıb kim yazıb, bir aya, bir tamaşaya bir 5 dəfə baxırdım. Bir aya o yazını yazırdım, qoyurdum sayta araşdırmanı. Günəyin gələn uşaq gəlirdi, tamaşada atdan bir şəkil çəkirdi ki, aktrisanın 18 plus fotoları. Mənim yazım oxunurdu 50 dəfə, onun yazısı oxunurdu 500 dəfə. Normaldır da. Yəni, o adamı həvəsdən salırdı, başa düşürsün. Yox, həvəsdən niyə salır ki o? İstər-istəməz, hə. Bir dəfə, iki dəfə, üç dəfə redaktor da adamdan IP istəyirdi, deyirdi, bax, filan kəs yoxsa nə yaxşı yazır, onun yazısı daha yaxşı olur. Mən izah edə bilmirdim ki, mən bunu bir aya yazmışam. Yəni, keyfiyyətli yazılar o qədər çox oxunmur. Bugün o palas-palas yazılar, bax, şey oxunmur. Hə, ümumiyyətlə. Səfə konkret, içində foto olsun, video olsun, və salam. Özü laf minimuma indiriblər, sadəcə olaraq başlığı oxuyub şəhri yazırlar. Bəli. İki noxu da. Üzücü xəbər oldu ki, pis və yaxşı olduğunu siz bilirsiniz. Pisin, yaxşının nə olduğunu bilirsiniz. Amma pisin çox oxunduğu təəssüf doğurur. Yəni, o çoxluq var, ha. Deyirlər de, çoxluq. Amma cəmiyyət də bugün o adamları axtarır ki, onun yazısı çox oxunur, onu çağırır. Problem olur. Bələ verilişdə doğdu, musiqidə doğdu. Ona görə də bu dəqiqə sən elə bir ifa eləməlisən ki, biz onun içini işinə. İndi dayanın. Hacı Nazımdan. İndi Hacı Nazımdan mahnı oxuyuram. Görüm Hacı Nazım məndən razıdır ya yox. Mən səndən razıyam. Buyur. Vallahi. Buyur. Yaxşı. Buyur. Həm ifası üçün razıyam. Niyam Səlami. Buyurun Niyam. Əyləşmə. İstisna olunmur ki, məhz onların günahı səbəbindən biz bugün verilişin sonuna ac qalaq. Ancaq yeyirlər. Ay, o deyəm. Ancaq yiyirlər. Vallahi bir yaxdan mənə deyir ki, niyəm önləm, nə deyəcək? Muxtarı da görürlər, rədd saldılar öz dalğalarına və salam. Bezdiriblər mənə burada. Deyəm, bu toyuq qaynadaqı. İndi belə deyəsən də bezdiriblər. Keç zəhmət olmasa yerində dur. Nə yiyiblər, nə yiyiblər, niyəm? Ümumiyyətlə elə deyəm, nəsə demək olar. Örgənir, ya bilir ki, bax, sən ölməyəsən. Muxtarı mən bilirsən, nə yiyərəm, ha. Sən ayın 9-da da açılışdır, restoranın açılışıdır. Ha, gəldim şəhərə, ha deyəm də, qurban olun. Və bunu deyim də, nə olar? O qədər o sevgi ilə mənə o məktubları yazırsınız ki, mən sizə görə Mərdəkana getmişdim, nə yaxşı ki, o yağış yağdı, Mərdəkanı su bastı, kanalizasiya sistemi yox idi, restoranı attım orada, gəlmişəm şəhərə. Üzəcə gəlmişik oradan bura. Bəli, şəhərdəki obyektdəyəm, inşallah onun açılışı. Ayın 9-udur, həmən baba, İlqar bəy, bu salatdan da orada verəcəm deyənə ona görə deyirəm. Laf yaxşı. Yağış məsələsində gəlmişsən, yeri gəlmişsən. Yadımızda da həqiqətən də Bakıda çox güclü yağış oldu və iki nəfər dünyası dəyişdi və bu çox güclü bir ajataja səbəb oldu. Amma İspaniyada da baş vermiş həmin o yağışın dəhşətli nəticələrini bu təsvirlərdə görmək mümkündür. Və ümumiyyətlə, bəlli olub ki, son 30 ilin ən güclü yağışı, leysanı İspaniyada olub və şəhərin küçələrində söhbət konkret olaraq Valensiyadan gedir, Valensiya və onun ətrafındakı ərazilərdən gedir ki, görün, suyun səviyyəsi nə qədər qalxıb ki, ton yarım, bir tonluq avtomobilləri sel belə aparır. Çox belə ağır bir vəziyyət yaranıb, hətta ona görə orada ümumiyyətlə qatarlar reislərindən çıxıb təyyarə, reislərini təxirə salıblar. Eyni zamanda İspaniya çempionatının oyunlarında təxirə salıblar. Valensiya oynamalı idi Real Madriddə. Və fikir verirsiniz, ümumiyyətlə də yağış imkan vermir. Leysan suları imkan vermir ki, nəsə şəhərdə qalsın. Və təsəvvür edin ki, İspaniya kimi böyük, güclü, Avropanın çox qüdrətli ölkələrindən biri leysan qarşısında aciz qalıb. Və onlar da çox çalışırlar, əlləşirlər və əldə olunan ən son məlumatlara görə artıq İspaniyada məhz bu leysan yağışları və selin nəticəsində 158 nəfər dünyası dəyişib.
İki bizdə 158 nəfər bu orada. Hətta fikir versə Fövqəladə Hallar Nazirliyi çağırırlar insanları da, ev heyvanları da əllərində olan istənilən vasitələr, helikopterlərlə, müxtəlif vasitələrlə qorumağa və xilas eləməyə çalışırlar. Və fikir verin, baba evin içindən həmin o xanımı çıxardı, xanım da ki, itin buraxmış. Düz eləyir əslində qalsa və ev heyvanlarına belə münasibət olmalıdır. Helikopterlərlə belə çalışırlar ki, qorusunlar. Yəni, bu təbii fəlakətdir. Dünyanın hər yerində var. Və buna əslində qalsa hazır olmalıyıq. Bəli, biz bir qayda olaraq alışmamışıq elə şeylərə ki, çox güclü təbii fəlakətlər olsun. Əslində qalsa şükür, nisbətən rahat yerdə yaşayırıq. Amma yağış olursa və leysan olursa dərhal dünyanı da yadımıza salmalıyıq. Və əbəs yerə mən bunu göstərmirəm. Və force majorda məhz yadımıza salaq da, belə bir hikayə yadımıza salaq ki, müqavilə imzalayanda orada bir bənd var. Force major. Force majorun içində bir mötəzə açılar, yazılar. Təbii fəlakətə, sel, daşqın, yanğın, zəlzələ. Yəni, bu elə bir hadisədir ki, bundan heç kim sığortalanmır. Bir, nə dövlət, nə vətəndaş, nə hansısa bir qurum. Düzdür, mən heç kimi qorumuram bu ilə, qətiyyən. Yəni, hər kəs öz işini görməlidir. Amma elə hadisələr baş verir ki, yəni, biləsiniz ki, dünyanın hər yerində belə hadisələr baş verir və demək olmaz ki, bizdə baş verdi vəssalam. İspanya, yenidirəm, Avropanın çox güclü ölkələrindən biridir və o ölkənin nə qədər güclü olmasını anlamaq istəyirsə, sadəcə olaraq, heç də demirəm, futboluna baxın. Onu da görəcəyiz ki, İspanya nə dərəcədə güclü bir ölkədir. Və elə işin görsün, orada çox problem yoxdur. Və belə hadisələr baş verəndə, həqiqətən də, Xəyərə xanım, sizin də fikriniz məhkum aldır. Bəlli məsələdir ki, belə hadisələr baş verəndə saatlar işləməyə başlayır. Ümumiyyətlə, bu hadisələri niyə görə cəmiyyət bizə tamamilə başqa bir formada qəbul etmək istəyir və yaxud göstərir? Görürük də İspaniyada bu dəqiqə nə baş verir. Və yaxud Birləşmiş Ştatlar dünyanın bir nömrəli super dövləti. Bir dənə tarından da gəlir, ölkənin yarısı yoxdur. Amma bizdə yol, infrastruktur, yəni o qədər keyfiyyətsiz şəkildə belə deyək, hazırlanıb ki, balaca bir yağış yağan kimi hər şeyi gölməkçə, göl, su, yolda problemlər olur, yəni dayanır. Yəni, istər-istəmək bu sosial şəbəkələri... Allah yağdıra, biri var ki, başqa şeylərlə yağa, o da, misal üçün, Ərəb ölkələrində, misal üçün, müdaxilə elədilər bulutlara. Yağış yağdırır özü üçün, yox, texnika deyil, mən... Və aləm dəydi bir-birinə. Aləm, sən Allahın üçün niyə qarışırsan, Ərəb? Ya, mənə maraqlısı bilsən nədir? Mənə maraqlısı sənin mətbəxtə... Hazır. Yox, nə baş verdi ki, getdin, gəldin, maksimum 2 dəqiqə vaxt keçdi. Yenə də qalmışdı, qatdım, düzəltdim, hər şey hazırdı. Yeməyə malış qatdım. Yəni, qatdım, qarışdırdım, bir balaca belə artırmaq. Yeməyə biraz da malış qatmışam ki, yesinlər, belə kompüterin altında. Görəkdən olacaq. Bax, deyirsən, hello edir, görməyə gözüm yoxdur. Gözüm yoxdur, yox, gözüm yoxdur, nədir? Analar gətirir ki, uşağını Bəcər ağzı yaxşı. Belə. Yaxşı, yəni xoşunuza gəlmir. Xoşuma gəlmir, nə deyilməyəcə, Azərbaycan indi, onu kim gətirir, mən əsəbləşirəm onunla. İndi mən sizə elə onu ilə bağlı bir sual verim. Boyunbağıya baxıram və boyunbağdakı həmin o boyunbağı... Mən baxım, görürüm. Hə, bu bizim bu filmlərdən tanıdığımız həmin o ruhun şəkli də əslində qalsa, təsviridir. Bəli, bunu asım ki, bundan danışım da sizə. O divardan zaddan keçir, o da ha. Hə. Bilmirəm də, ya bunu... O Kasperdir, bir tərəfdə siz mənim Helloyana xoşum gəldi, ikinci bir tərəfdə Kasperdir. Yox, ağzı belə deyil, qan axmır ki, gözündən belə siz şey deyil ki... Siz o mutlumuna baxmamısınız. Düzü-düzə mənim gəlmişim. Xoşməramlıdır deyə. Hə, xoşməramlı ruhdur. Belə bu, belə bayram olmaz, ömrüm, elə bayram olmaz. Bayram sözünə xoşum gəlir, hamımın xoşu gəlir. Novruz bayramı gələndə adam bilmir ki, bir ay, iki ay qabaq mən rayonda paltomu cırardım, lopa düzəldərdim, onda fişəng yox idi. O həvəslər var. Milli bayramlarımız var, gözəl bayram. Uşaqları örgədin Novruz bayramına, nə bilim, başqa bir... Ramazan bayramı. Bəli. İldə bir dəfə olur da, o hərəsi bir dəfə olur. Helloven, Melloven bizliyi deyil ömrüm. Olmaz. Yaxşı, niyəm, onda belə olan halda, əgər bizliyi deyilsə. Mən eyni zamanda biləm ki, kövrə insansan. Məni ağlatma da, səhərcə, ündü bayaqdan salat da düzəldirəm sənsin, hər şey deyirəm. Günortu saatlarını insanı ağlatmazlar. Sonra nasıl edəm düzəlməz? Mən başqa bir formada sualı vermək istəyirəm sənə. Nə vaxt ürəkdən ağlamısam? Mən elə bir həftə bundan qabaq. Baş vermişdi. Nə baş vermişdi deyəndə, insanlar dəyişib də, texnologiya dəyişib bizi, bilmirəm nə, yanaşma tərzimiz başqalaşıb. Məhəbbət yoxdur, sevgi yoxdur, ülviyyət yoxdur, sədaqət yoxdur, hər şey andıra qalsın o telefonun üstündədir.
Birazdan bilirsiniz ki şarjsız telefonlar çıxacaq. İnsanın özüyle işleyecek. Bunu bilin yani. Sonra telefon lağv olacak. Elle gidecek başka yere. Robotlaşacak. Ona göre de ne kadar robotlaşmamışıq. Anamızı görək, rayona gedək, meşəni girək, canlıları sevək, meşəni yandırmayaq, yalandan ağzımıza gələn danışmayaq. Hamısını eləyən də insanlardır. Siz bunların hamısı ümumi sözlər deyil. Mənə elə gəlir ki, niyəm özün torpağa öyrədir hocam. Yavaş yavaş. Vaxtı gəlir çatır hə. Çünki mənim yo. Zarafat eləmirəm, düz deyir. Hə. Çünki mənim 10 ilim qalıb hardasa. Neçə yaşı var ki? Mən yaşa görə demirəm, bəlkə 5 il qırdı. Globallaşa bilmir. Əslində niyəm mən sizə bir dənə söz deyim. Niyəm gedib oturub Suraxanıda. Hə. Düzdür. Niyə oturmuşam? Sakitlikdir. Qulaq. Oradan çölə çıxmır. Hə. Çıxsa, yenə biz, məsələn deyirəm də, biz həmişə görüşmüşük ömrü boyu və neçə illərdir bu. Niyam çox maraqlı adamdır. Niyam öz həyətində də, bacasında da, özü üçün o mətbəxini, gülünü, çiçəyini, yaşayışını quran adamdır. Sadəcə olaraq o dünya öz balaca dünyası olub deyə indi onu. Qlaballaşa bilmir. Mənə elə gəlir ki, çölə çıxsa, gəzsə, dostların görsə, özü dediyi kimi meşəni görsə, Nə bilim, dənizi görsə. Aşı, meşəni harada görür, meşəni yandırırlar. Məndə iki albomlar var, gəl bir yerdə oturaq albomlara bax. Girəcəm meşə, meşə yandı, məndə yandım, neymə lazımdır. Amma çölə kənara, özür sən maşallah işlə başını qatan adamsan, deyək ki, sən... Allah nə yaxşı ki, Allah məni işsiz qoymaz. Yox, işsiz Allah heç kimi qoymaz. Nə yaxşı mən işə bağlı adamam, nə yaxşı səhər gedib gecə gəlirəm. Allah heç kimi lazımsız eləməsin, o heç. Amma məsələ burasındadır ki, sən işgüzar adamsan, deyib gülən və pozitiv adamsan. Neçə illərdir ki, artıq jurnalistikadasın və 13-14 ildir artıq. Az deyil. Və baş redaktor, saytın baş redaktoru, jurnalist eyni zamanda incə bir psixoloqdur. Yəni, insanın üzünə baxanda, onun danışığında, hərəkətinə, tərzinə, jistikulyasiya, mimikasına baxanda artıq yavaş-yavaş özündə bir formanı yaradır. Mən veriş başlayanda mən sizə baxıram ki, siz diqqətli Niyama baxırsınız. Niyamın psixoloji portretini qura bilərsinizmi? Bəli, gün ərzində o qədər adamlarla işləyirik ki, istər-istəməz qarşı tərəf elə ilk cümləsindən o adamı tutursunuz və o adamın xarakteristikasını artıq bilirsiniz ki, xarakteri necə bilir. Niyam müəllim belə psixoloji portreti. Bəli, çox kövrək, həssas, incə qəlbli bir adamdır. Əşi, 7 dənə pişiyim var. Danışan adamdan qorxmaq lazım deyil. Baxın, hər adamın ürəyi deyil. Mən pişikdən iyrənən adam idim. Mən pişiyə indi pişik kimi baxmıram. Canlı kimi baxıram. Niyə? Çünki həyatda ölüm var. Dəqiqəsi, saniyəsi bilinməyən bir ölüm. Elə adamı yaxalayır ki, elə yerdə. Ona görə də paylaşmaq, düzgün şeyi paylaşmaq istəyirəm. İnsanlar paylaşsın bir-birinə, salam versin. Yəni, ömür qısadır ömrüm. Saxlamayaq o yaxşını ki, deyərsən bəzi insanlarda, demək ki, qorxuna, qarpız et. Ay, qardaş, vaxtında dinə. Vaxtında onu təriflə, vaxtında düzü danış, vaxtında səhvini dinən, bəlkə başa düşəcək. Mən bunu istəyirəm ki, insan bəli. Siz necədir, İlqar bəy, o qədər sənətçiləri görmüşük ki, mütəmadə olaraq onlarla işləyirik. Efirə gələndə oxuduğu kitablardan statlar gətirir, şəhər ləhcəsi ilə danışır, özünü belə bədii, belə biraz intellektual göstərməyə çalışır, amma arxaya keçəndə o, O rayon ləhcəsinə başlayır, o müraciət formasına baxırsan, efirdə təriflədiyi adamların arxasınca danışmağa başlayır. Və adamın o qədər belə ruhdan və həvəsdən düşürsən, ciddiyirsən. Kümən kimi ilə bir yerdə idim. Bəli, amma yəni, çox danışan adamdan qorxmaq lazım deyil. Yəni. Çox danışan adamdan qorxmaq lazım deyil. Siz onları açıqlayın ki, qoyun cəmaat da bilsin ki, onlar kimdir. Yəni, seçimlərində səhv etməsin. Və yaxud da bizdə bir dənə də yanaşma var, məsəl üçün cəmaatımızda əksərən. İfaçılara ifaçı kimi sevirlər, mahlarına qulaqsırlar, yatırlar, dururlar, oyla yaşayırlar, evdə aboya vəzinə olan şəkilindən istifadə edirlər, məsələn də. Amma sabah dediyimiz kimi, bəyək danışdığımız mövzu kimi şəxsi məsələlər çıxandı ortalığa. Baxırsan ki, ona dırnaq arası baxmaq istəyir. Ay, qardaş, bunu duz kimi yalıyırdı, nə oldu bu, indi sən fikrini qədər? Yəni, ya biz bunları bir formatda, yəni ifaçı kimi, sənətkar kimi, ulduz kimi, mahnılarını dinlədiyimiz insanlar kimi qəbul edib qulaq asacaq, ya da ki, ya da şəxsən tanıyırıqsa müzakirə eləyəcəyik. Elə ona görə də bir balaca pauza, ondan sonra fikri yadınıza saxlayıb, mütləq davam edəcək. Getdik.
Hacı Nazım. Buyurun. Ve elə həmin o tut əlimdən ifa olanda mən diqqətlə mətbəxə baxırdım. Bir öz sənətim var. Görürsünüz. Yox, deyən, indi deyən. Bəli, buyurun. Mən demirəm. İş arasındadır ki, bu ifa gedəndə, ifaya qədər belə az qalmışdın ki, muxtara düşmən gözü ilə baxasan. Kimlərə? Kimə? Kimə? Muxtara. Adın da bilmirsən hələ. Muxtarın adını da bilmirsən. Bir yerdə işləyəcək, darıxma. Əl uzad bir tanış ol günə muxtara ki, sənin adın nədir, muxtarın adı. Mən hələ də adına baxmamışam. Mənə maraqlı olan budur ki, bunlar bir-birlərinin əllərindən tutmuşlar. Mənim adımı bilmir hələ. Maralısı odur. Mən nə dedim, eşitmədim. Tut əlimdən. Onlar mənim məsləhətimlə danışmışlar. Sənsə daha mən sənə heç nə deyəsiz. Aha! Aha! Söhbətlərə bax, sən mənim sözümü eşitmirsən. Sözüm yox, səsimi, səsimi. Bəli. Hətta səsimi belə eşitmirsənsə. Mənim səsimi. Bəli, eşitmirsən. Əhsən sənə. Aha. Mən nəsə başuram. Mən yalnız başa düşürəm. Yadıma düşdü. Yadıma düşdü, söhbət videodan gedir. Məs mələklə bağlı o deyirdin bir video var idi. Bəli, görüm ondan sonra. Həmin o. Görüm ondan sonra əl-ələ tutub belə. Məs mələklə bağlı həmin o. Oyna da bilərik. Oyna. Oynayırıq. Üstündən bəlkə də minimum bir 10-12 il keçib o hadisənin. Amma məs həmin o video bizim əlimizə keçəndə dərhal baxdıq ki, bu həmin qızdır. Oy, bro, kızık mantı be. Kızık mantı. Al al sen. Kızık mantı. Al al sen. Başa düşdünüz kimi? O videonu bir də göstərin, zəhmət olmasa, mən onun üstə bir balaca şərh vermək istəyirəm. Deməli, bu videonu vaxtıkən biz tapıb göstərmişdik. Həmin o videoya bir də baxırıq və məhz bu xanım elə mələkdir, bizim mələkdir. Zərbələrdə diqqətlə baxın, dizlə bir getdi, sonra ayağından başqa bir təpik getdi. İlqar müəllim, nə baş vermişdi? İlqar müəllim, sizin mələkdir, prosto orada qanadları yoxdur. Hə, o bizim mələkdir. Bu, gəl bura zəhmət olmaz. Orada o necə olub ki, necə... O burada deyil, əmmə bax, ya. Bu verilişdən sonra mən əminəm ki, mən düşünürdüm, unudulmuşam. Hə. Bu verilişdən sonra 100% evdə qaldım. Nənə sən oğlan doğsaydı. Düz deyil. Nə baş vermişdi? Mənim yadıma düşdü orada. Həmin xanım var orada. Yəni sənsən də həmin xanım deyil. Yox, xanımdan əlavə bir dənə də xanım var. Başqa bir xanım da var. Aha. Biz əcəmidə dükanda nəsə alış-veriş edirdik. Bəy yaxınlaşdı. Artıq davranışlar elədi. Tanış olmaq kimi. Artıq belə əl hərəkəti falan. Mən onu astanovkada döymüşdüm. Əlimdən qaçdığı yerdə uşaq bir... yolun kənarına qaçmışdı. Orada tutdu. Ay dedam vay. Hirsim soyumamışdı. Orada döydüyüm yerdə kənardan kimsə çəkib məni. Allah göstərməsin. Gəl bir dənə yaxın. Və idmanla məşğul olurdu. Gəl qızım. Yeni boksla məşğul olurdum artıq ki. Mən sənin əlindən öpürüm. O şillərin sonra çox ağır təsadlar olur şəxsi təcrübəmdən çıxışır. Niyə mi hal-hazırda? Amma! Amma onu dəyməsəydi, onu ilə tanış olsaydı, ərə yetsəydi, indi evdə qalmamışdı. Mən sizə bir dənə söz deyim, İlqar müəllim, nə qədər də xanımlar, deyək ki, idmanla məşğul ola bilər, sürücü olanlar var və s. ümumiyyətlə. Nə qədər də olsa, o vuruşunda belə o zəriflik vardı onda. Hə, incə vururdu. Bəli. İncə zərbələri indirirdi. Buyur, bu həmin o mələkdir. Düz, insan özü qorumağı bacarmalıdır, mən razıyam. İnsan özü qoruya bilməlidir, amma Nahid, o videonu görəndən sonra başa düşdüyündə sənə də nə gözləyir? Məni yox, mən artıq qıraq əlimi çəkməndən. Və yaxud siz təşəkkürlərimizi elədiniz, mən niyə etməyim? Siz niyə eləməyiniz? Amma mən simpoliyada oynayıram da, icazə almadan eləyəmərəm. Mən idmandan söhbət düşmüşkən, mən idmanla məşğul olan bir sənətkar dostum var, Abbas Bağırov. Hə, bilirəm. Burada ona təşəkkürümü bildirmək istəyirəm. Niyə görə? Çünki birinci ifa etdiyim mahnının, iki sözləri Sevinç Çılğının, musiqisi Elçin Cəfərovundur. Allah razı olsun onlardan. Kimlər əziyyət çəkibsə?
Onun klipini Abbas bağlı. Sevinç həmkarımız da, əməkdaşımız yeri gəlmişsən. Sevinç bəli, bəli, bəli. Sevinç çılğın mənim ürəyimdə, özə ki, şairimdir. O mən, yəni deyir ki, onun sözlərinə bir, buradan salam verəm, Aygün Səmədzadə, dahi Aygün Səmədzadə yazıb, bəstəliyib. Bir də məndə olub sözləri ki, hansı ki, mən artıq ikinci mahnım ki, onun sözlərinə mahnı olmuşam. Adam, daha doğrusu gec oldu, iki, plus Səmədzadə bəstəsi var, mən də varam. Ki, onu da oxumuşam. Əslində, istəsəz, o da var, onu da oxumaq olar. Amma təbii. Demək istəyirəm ki, Sevin Çılğın məni çox istəyir, mən də onu çox istəyirəm. Həm yaradıcılıq baxımından belə. Abbas Bağırov da mənim o idmançı dostum. Mənim həyatımda xüsusi rol oynayan insanlardan biridir. İllərlə tanıdığım insanlardan biridir. Həm mən onlarla çalışıram, həm də eyni zamanda Abbas Bağırov mənim 3 mahnımın 3-ün də klipini çəkib özü telefonla. Bir rayonda çəkmiş Şamaxıda, Altağaca çatana qədər montaj hazır olun. Vallahi adam mahnısının klipi, indi kim istəyir baxıb baxmayıb bilmirəm, amma onun, yəni, çox profesional şəkildə bunu həyata keçirdi. Təşəkkürümü bildirirəm. Ümumiyyətlə, belə deyim də, dostluqlar arasında, dost olanda insan bir-birinə yaxşılıqlar edir. Bəli, jestlər edir. Ayrılan kimi başlayır onu minnət kimi, silah kimi istifadə eləmək. Deyir onu eləməyəcək. Yox, eləməməlidir niyə görə? Çünki zatən mənə dostum eləməlidir də. Məni yadınızı eləyə bilər. Allah buyurur ki, mən sizə əzizlərinizlə sınağa çəkirəm. Mən çöldə gedən adamla, tanımadığım adamla nə alış-verişim? Mənim niyamla sınağa çəkə bilər. Məsələn, mən o xanımı iki dəfədir görürəm. O xanım mənə nə yaxşılıq eləyə bilər? Eləyəndən sonra mənim əzizim ola bilər, yaxınım ola bilər, dostum ola bilər. O, mikrofonu götürün, zəhmət olmasın. Yes. Həyatda olan zərb... Bir şey deyim, həyatda olan zərbələr də, həyatda olan yaxşılıqlar da adamın özünkündən olur. Qardaşından, bacısından elə misal gətirirəm, ha? Nəinki dostundan. Adamlar dostu gözə soxur. Elə qardaşdan da udar ala bilirsən, bəli, bəli, ala bilirsən onda, bacıdan da ala bilirsən. Bundan çıxış eləyərək, olub mu ki, sizinlə çox o yaxın dediyiniz adamların arası, arasına kimsə girib və onu vurub? Sizin aranızı vurub? Yox, aramızı vurub deyəndə ki, mən deyir ki, iki şəxs əlbələ yaxud dalaşmayıblarsa, küsürüdürlərsə, deməli, üçüncü şəxs var. Mən başa düşürəm, amma üçüncü şəxsin fikri ilə dostluq kəsmək, yəni mən o adama aciz baxıram və o adamın həyatından silmişəm, yəni silirəm. Çünki zatən bir şeyin əsas, əgər mən niyamı itirmək istəmirəmsə, oyunla mütləq danışacağım. İtirmək istəmirəmsə. Yox, onu itirmək qərarına gəlmişəmsə, silib atıram. Telefonlarına cavab vermirəm, görüşmürəm. Münasibəti tamamən kəsirəm ki, heç olmasa bizim sığortamız olan salamımız arada qalsın. Bir dənə telefonda bir şey bilirəm, WhatsApp oxuya bilirəm, səs ata bilirəm, yazı yaza bilmirəm. Xeyr vaxt qabağa getmirəm. Hüsələm yoxdur. Amma söhbət telefondan getmirəm. Yox, gəlləm də ora. Gəlləm ora. Dostlarım, dostsuz mən üçün həyat yoxdur, açığım deyim sizə. Dostla sizin aranızı vuran olub. Bəli, bəli, elə dostu olub, yaxında olub. O da deyinmişəm, niyə belə olmalıdır? Sonra, 40 yaşından sonra başa düşdüm ki, Allahın yazdığı qayda qanun budur. İnsanı öz yaxını ilə imtihana çəkir. Bu da olmalıdır. Olacaq. Həzrət Yusufun qardaşlarının olan səhnəsinin kinodan mı? Olacaq da. Amma dost sevənəm. Dost sevənəm. Çünki özüm dostam. Qardaşıma deməyən sirri mən dostuma deyirəm. Çünki qardaşıma deyərəm, qardaşım üzülər. İndinin özündən danışıram. O qədər bir problemlər var idi. Ancaq dostlarla məsləhətləşirdim onu. Yaxın dostlarla onu aradan çözmüşük. Yəni, elə də insanlar olub ki, bəli, qısqancığından, səni çox istəyir, qısqancığından danışmayanda problemlər yarada bilir. Danışır, neyinir, amma görürsən ki, yenə də o... Çox istədiyindən sənin yanında yoxdur deyənə belə şeylər eləyir. Amma gərək eləməsin onu. Elə insanlar. Amma eyni zamanda da olub ki, əslində qatda çox olub, bunlar, bütün bunların hamısı söhbət nədən gedir. Konkret olaraq sizin dost bilib, həmin o dostla dediyiniz sir və yaxud vacib bir məlumat. Onu adını çəkə bilmək. Və ondan sonra həmin o şəxslə arada soyuqluq yarananda
Sizin ona etibar edib dedikləriniz sizin özünüzə qarşı istifadə olunub. Bəli. O silahdır da. Ha. Səndən silah kimi o pis, o heç yaxşı bəli. Şey deyil. Deməli xəyala belə çıxır ki, insanın da dostu olmasa daha yaxşıdır da. Yox, məncə yox. Yox, Allah eləməsin. Yox, elə demə ömrüm. Elə yox, indi öz fikri var da, hər halda görəydə var. Yox, öz xanımdır. Onun yoldaşı onun dostu ola bilər. Qızı onun dostu ola bilər. Amma elə gəlir ki, olan dost sayılmır ki, sirdaş da olur, yoldaş da olur. Məryəm Əlizadə bizim kurs rəhbərimiz həmişə deyirdi ki, çalışın çox dostunuz olmasın. Ümumiyyətlə, bu sferada çalışırsınızsa, onun ki dostunuz olmasın. Çox yox, olmalı. Səbəb? Səbəb odur ki, müxtəlif belə deyək də... Əslində, peşə sirri verir, yox? Bəli, peşə sirridir. Müxtəlif belə, hərə öz məsələ, istəyini deyir, mən onu istəyirəm, bunu istəyirəm. Vaxtıykən, məsəl üçün, mənə deyən ki, əşr, jurnalistika nədir, onun bunun ağzını mikrofon tutursan deyən adamlar, bugün zəng gelir ki, mənim işığım yoxdur, suyum yoxdur, qazım gəlmir, bizim kəndə su çəkdir, qaz çəkdir, işıq çəkdir, filan kəsin, məsəl üçün, filan problemi var, bəhmən kəsin, bəhmən problemi var. Yəni, artıq telefon susmur. Bir dənə sürpriz zəng var. Mənə də bu dəqiqə məlumatım yoxdur. Alo! Alo! Salam, hər vaxtınız xeyir. Salam, sizin də hər vaxtınız xeyir. Dəyərli İlqar bəy, necəsiniz? Sağ olun, yaxşı olasınız. Salam, maşallah, qaydasında da hər şey. Həmişə yaxşı olun, həmişə əl olun. Salam, verəm sizə. Abbas! Abbasın səsini. İzləyən dəyərli tamaşaçıları, gözəl qonaqlarınızı da salamlayıram. Can, çox sağ olun. Baxa bilmədiyim üçün üzrünü sayın. Həm bu vaxtadan hardalar idmanda. Bəli, bəli. Mən ona görə istədim deyəm axşamın xeyir, çünki bildim sənin üçün çox axşamdır da. Sən günorta 2-də yatırsan. Çox gözəl qonaqlarınız var. Eşitdiyimə, bildiyimə görə, deməli, nazimin dəyərli dostum, əziz dostum, klip çəkilişlərindən söz açmışsınız da orada. Niyamı da salamlayıram. Var olasın. Əziz dostumuzu salamlayıram. Çox sağ ol, Abbas. Hər şey üçün təşəkkür edirik. İdmanda deyək. Abbas, hər halda yeri gəlmiş efirdə gözləyirəm, az sizi. İnşallah, inşallah. Onu da deyim ki, nazimlə bu çəkdiyimiz, telefona çəkdiyimiz, yəni başqa bir orada heç bir avadanlıq yoxdur. Sadəcə olaraq bir telefonun. Bəli, düz deyir. Nazimlə bizim bu əsəyə gətirdiyimiz, yəni klip deməyək, rolikdir bu. Sadəcə bunu biraz... Yaxşı bacardığım üçün telefonda, Nazim sağ olsun, bu istedadından sənərəl istifadə edib. Bər, bər. Amma deyən mamasını Nazim istəyirəm. Biz hamımız bilirik ki, Nazim çox istedadlı insandır, musiqi dolu bir insandır. Təşəkkür edirəm, baba. Nazimin o qədər yəni, istedadı var ki, yəni, həm musiqi bəstələməkdə, həm söz yazmaqda da yeri gəlsə yazır da, amma onun ən böyük istedadı onun gözəl səsidir. Onun böyük ürəyidir. Nazım həmişə mən deyirəm, oxusun. Nazım həmişə çox sağ ol, Abula. Təşəkkür edirəm mən sizə. Oxusun. Yəni, tamaşaçılar, dinləyicilər çox yaxşı onu tanıyır. Və onun səsi üçün darıxanlar həddən artıq çoxdur. Təşəkkür edirəm, baba. Sağ ol. Amma efirə nə vaxt gəlir sənə? Bunları başa düşdü. Şərəf verdin, şərəf verdin. Hacı ilə sizin aranızdakı münasibət, okey, hər şey qaydasından. Efirə nə vaxt gəlirsən? Efirə biz özümüz danışıb bir gözəl gün təyin edib, böyük məmniyyətlə gəlirəm. Əgər vaxtın varsa, ABD səni burada gözləyirik. Özə kakran idmana aid salat hazırlanıb burada. Nüyünlərə baxacaq. Niyam olan yerdə. Heç kim az qalmaz. Təyamlar da gözəl olur. Can, var olasın. Görək, minnətdaram zəng elədiyinə görə, uğurlar sənə, amma hər bir halda bax, sənə zəng elədə demək ilə ki, sonra, oy, bu vaxt mümkün deyil, filan vaxt gözləyirəm mütləq. İndi gördünüz ki, dost lazımdır, dost lazımdır, dost yaxşı. Razıyam, mətbəx demişəm, mən bir də göz gəzdim, görmək amaçıverdim. Amma bir, mən isti yemək də gözləyirdim, ha, yeri gəlmişəm. Yox, məndə i hərfi yox idi. İ mən deməmişəm. ST yemək gözləyirdim mən. Yox, mənə isti yemək demədim. Mən ancaq ki, soğuk qarşı hərbi. Neydən? Salat. Salat. Sən canım, bir dadına bax. Ama düzülür. Dünya aləminə onu kim düzəltdi? Nəyi? O salatı kim hazırladı? Mən kim? Bəs salam da. Hələ tələsmirik, bu sonda olacaq. Hələ tələsmirik. Yox, mən də istəmirəm hələ ki. İstəyirəm, anda indi istəmirəm. Bir yerdə. Hamı bir yerdə. Dadına baxmırsan. Hələ. Diyetik saymaq olarmı? Diyetik dərdir. Diyetik. Diyetikdir. Kalorisi... O qədər də yüksəkdir. Kalorisi var. Hə, var. Mayonez var axı orada. Hə, aydın. O qədər də yüksəkdir. Gəl bunu gözəliyini göstərim də.
Ümumiyyətlə mayonezlə bağlı problemlər olmuş hər halda bir yemək lazım. Yox, amma proteinlidir. Çünki idmana görə dedim, lobiyadır, mərcidir. Bunlar doğrudan çox... Kalorisi var, davulu var. Bəli, ət əvəz edir. Lobiya ət əvəzi gedə bilər. Bəli, hətta göbələk. Ortada qalma. Keç. Mən deyə görə bütün planamsız soruşuram, konkret olaraq bunu yiyib kökəlmək istəmirsənsə, hərəkət mütləq lazımdır ki, o... Bəli, bəli. Həzmə. Sadəcə bunun tərkibində bir dənə mayonezdir kalorili. Aləmi vıram bir-birinə. Amma mayonez də dad verir də hər halda, da o mütləqdir. Və onun da dadına baxmaq lazımdır. Hər halda sona yaxın mütləq onun dadına baxacaq və mənə də çox maraqlıdır. Mütləq bilməliyəm. Deməli, yeri gəlmişəm. Bakıda yenə də söküntü işləri aparılacaq. Bu dəfə hansı ərazilərdən söhbət gedir? Konkret olaraq COP29 başlayır və COP29 başa çatandan sonra hansı tərəfdə yaşayırsa yeri gəlir? Yox, hələ sənə gəlib çatmayacaqlar. O, Əhmətlidə qalır. Əhmətlidə qalır. Hə, qalır yaşayır söhbətinə. Həmişə də mən xüsusi belə diqqətlə baxıram. Onu da deyəcəm. Söhbət nədən gedir? Bir, Xətai rayonu Yusif Səfərov küçəsi və Bakı Şəhər Baş Polis İdarəsinin yanında olan övlər var. Qoradiyalın yanı kimi tanıyırıq da oranı. Həmin ərazidə fərdi yaşayış evlərinin və obyektlərinin sökülməsi davam edəcək. Həmin ərazidə söküntü işləri gedirdi. İki, Bakının Yasamal rayonunda Təzəpir məscidi ətrafında yerləşən Nizami və Lev Talstoy küçələrindəki fərdi evlər söküləcək. Amma yenə edirəm, bütün bu anamsı COP29-dan sonra baş verəcək. Dəqiq nə vaxtı bilmirəm. Yəni, COP29 bitdi və salam söhbəti yoxdur ya. Problem onda. Deyəm ki, məlumatı verirsən, sonra deyəm, hə, nə oldu, mən demişdim. Və ondan sonra digər söküntü işləri isə Nəsimi rayonu Kubinka adlanan ərazi var. Heyf. Kubinka adlanan ərazidəki fərdi evlərdə gedir ki, orada da söküntü işləri aparılacaq. Və salam. Və iki illik fasilədən sonra Mirvari gəmisi fəaliyyəti bərpa eləyib. Yadında da o gəmi. Mənim bir dərdim var, qoy onu deyim. Hərəl, biz nədən danışırıq? Elə oradandır. Oradan da yani. Yoxsa desə mənim bir dərdim var, fikirsin bana gedir. Mən götürlərlə bağlı, yoxsa gəmi ilə bağlı. O siyasətə girənmərəm, məni sökərlər. O siyasət deyil, niyə siyasət? Yox. Baxın, mən Masallının Ərkivan kəndində böyümüşəm. Böyük kənd, tanıyıram. Ay can, dilva qurban. Özün dedin, ha? Hə, tanıyıram, olmuşam onu. Ay can, dilva qurban. Qızım, yazanda belə şeylərdən yazın. Amma pis yazmayın, ha? Yaxşı tərəfə. Əl yeri qoyun, də. Əl yeri qoyun. Baxın, bir kəndin 4 məktəbi var, əzizlərim. Ha. Bir kəndin 4 məktəbi varsa, orta məktəbi, gör kənd nə boydadır. Böyük olduğu üçün məhləsi var, küçəsi var. Sən o məktəblərin heç birinə gedməmsən. Yox, birində oxumuşam. Ha. Birində, mən bağlaşdım məhləsində olduğu üçün, yəni orada böyümüşəm. Gör neçə, gör hansı əsrdə yaşayırıq, iPad, iPhone dövründə yaşayırıq, düyməni basırsan, göydən tarilika gəlir. Hələ də o kəndə avtobus işləmir. Cəmaat 5 kilometr analar, bacılar əlində sumka ilə gəlir, aşağı düşür ki, rayona getsin. Bir dənə alabaşdan, tofaşdan, zatdan o kəndə girsəydi, yazıqdı o millət. Kənd hələ çox böyüdür, razıyam həqiqətən. Kənd çox böyüdür, qızım. Misal üçün, mən bazara getmək istəyirəm. Anam bazara getmək istəyir. Ayaqla 3 kilometr gəlməlidir ki, dayanacağa. Dayanacağa. Və bazarlıq eləyib, yaydır, qarpızın biri də 10 kilodur. Adamın beli qırılır onu daşıyanda. Kənd yeridir də, indi hardan tapsın taksi ilə gəlsin bu adam. Xahiş edirəm, nə olar, başınıza dönüm. Sizə şikayət eləmirik, niyəm salamı. Orada böyümüşəm, yazıqam. Nə olar bir dənə o avtobusu düzəldin, doğru, cəmaat avtobus əmrəsini geçsin. Onlara razılaşmamaq mümkün deyil, həqiqətən də. Qurana andı, tək Allah andı çirəm. İnsanları görəsiniz, ayağı sulu, kostüm giyinib çəkməklə gedir. Yazıq neynəsi? Rayona gedir, özün göstərməyə çəkməklə, kostüm. Uzun boğazlar. Və neynəsi? Özün göstərməyə. Özün göstərməyə. O qalıb, oyuna razılaşma, barak, elə şeylər olur, var. Hələ də, hə, elə razılaşma. Həzə paltar almışam, giymişəm ki, qoy məni görsünlər. Məndə də olub da, yəni. Ona görə xahiş edirəm, qızım yazanda ondan da yaz. Bir dənə oraya avtobus qeydiniz, Əhməd Əhməd. Avtobus sözü oraya yaz. Mütləq. Sosial mövzulara keçirik. Hə. Amma yox, bu səsləndir, bunu həqiqətən də mən çox onu görmüşsünüz, deyənə, Ərkivanı görmüşsünüz, deyənə. Görmüşəm, hə. Can, ona görə dedi qardaşız. Ha. Mən başqa şey deyirəm, ömrüm. Nə olar, avtobus işləsin də, nə olar? Yox, demək lazımdır. Mütləq, mütləq. Belə, və yeri gəlmişkən bir, hə,
bir film təqdimatı olub. O film təqdimatı ilə də bağlı bizim bir sürətimiz var. Ona da baxaq. Ondan sonra yenə də söhbətimizi davam etdirə bilərik. Huzu 007. Əzəli obrazları ilə daim üzümüzdə gülüş yaradan Hozu obrazını bu dəfə tam başqa formatda görəcəksiniz. O boyda kino təhdimi. Çox maraqlı, çox dinamik və action. Janrında bir filmdir və digər Hozulardan çox fərqlənir. Yaxşı oğlan, heç nəyi qarışdırmaz. Uşdadı bit yəsən. Hozu bir varlı insanın qızı oğurlanır və o qızını agentlər tapmalı idi. Necəsə olur, 6 agentdən... Kimsə tapır, 6 agentdən kimsə tapır. Bugündən etibarən, yəni noyabrın birindən ölkənin demək olar ki, bütün kinoteatrlarında, bəli. Hətta Sumqayıt, Gəncə və Masallıda da var, bəli. Bütün kinoteatrlarda gedib izləyə bilərsiniz. Hər kəsin üzərinə düşən ki, missiya var idi. Yəni, qremyor, işıqçı, operator, ssenarist, quruluşçu, rejissor, aktyorlar, texniki heyət. Bunlar hər biri canla başla işlədilər uşaqlar. Uğurlu olar bizim üçün də. Tamaşaçılar da gözləyir, hər kəs soruşur. Çox maraqlı çəkilişlər getdi. Yayda çəkmişik. İnşallah gözlədiyimiz kimi yaxşı effekt alarıq. Uğurlar. Təki tamaşaçılarımızın tamaşıya, konsertə, filmə, sənət adamlarına ehtiyacı olsun. Mən bilirəm ki, yəni bu film də seviləcək. Tamaşaçılarım gülüş gözləyir, tamaşaçıların sevinç gözləyir. Harda deyəsə mən? Ya indi deyirsən, ya da ki. İlk təcrübəmdir. Çox şadam ki, bu qədər adam gəlib bugün bura. Məncə, qəşəng bir gün alınıb. O belə, hər halda maralıdır, baxmağa dəyər, əgər həmin o dinamika, həmin o zarafat varsa. Mən yaxınlığım var, hətta bir proyekt olub, bir yerdə dolmuşum, maşın şovda. Doğrudan dinamik adamdır, onun qəribə bir zarafat danışıq tərzi var. Elə adam, yəni, bizi hər adam güldürə bilməz, açılın deyil. Yəni, elə Nazimi də mən deyil, bir hamım. Biz yalanla yala veririk, elə eləyirik, amma gülmək lazımdır ki, misal üçün, mən onda baxanda nəsə gülə bilirəm. Əsas odur, gül, yəni insanı güldürə bilir. Komedi xanaya da baxıram, təşəkkür edirəm uşaqlara. Hamı bütün o şeyləri deyə bilmərəm, yaratdıqları obrazları, amma yenə də var, gülə bilirsiniz. Adamın tipajı var da, tipajı var. Bəli, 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 var idi. Peşəsinin haqqını olduğun, yəni lazım qədər verir. Düzmə həmişə Tərlan Nur Yaşara baxanda niyə görürsən, mən də belə gülmək istəyirəm. Sən heç nə eləmirəsən, o üçün Diyanır əyə biləm. Belə Diyananda mənə o çox maraqlıdır. Gülmək istəyirəm onu görəndə, ürəkdən o dediyimiz həmin o gülüş, artıq o Tərlan Nur Yaşara baxanda məndə o başlayıq. Əslində, onlar onu yarada bilirlər. Zaten yaranmış bir çox filmlərdə, hətta Tərlan bilirsiniz ki, senarist kimi də çalışır. Yəni, səhnələrdə, skeçlərdə. Yəni, işləri də uğurlu alınır, maşallah. Bəyək dediyimiz o yaşamaq, qalmaq məsələsində o vaxt Fərdə Xudaverdiyev öz stand-up-ında demişdi. Ki, mənə demişdilər ki, filan yerdə yaşayırsan, dedim ki, yox, qalıram. O məsələ mütləq qayıdacaq. Mənə o həqiqətən çox belə mənə dəyən məsələlərdən biridir. Amma mikrofonu götürür. Hə, mahnı oxuyun. Dur ayağa, yəni öz işinə məşğul. Qalx və buyur. Qalx ayağa, Azərbaycan. Niyam Səlami. Şov komandası ilə bir yerdə Nikah mətbəh, nikah şov, rəqs O görmədi mətbəhdə nə baş verirdi Oynayanda görmədi, mələyi itirdi Sənin xəbərin yox idi ki, sən orada rəqs eləyəndə İtirdin sən mələyi Sən itirə bilərsən daha doğrusu Olar mələyi Olar bir çıxış eləyim Sən itirmişsən Nə qədər ağlamalı da olsa bir çıxış eləmək istəyir Buyur Qo birinci ağlayayım sonra Kes qırağa sən Yaxşı, ki bu tərəfə, ev yoxdur. Bəli, bax, bunu demək istəyirəm. Hə? Tina, tuş ver. Tina, bir dəşə bu.
Deməli, hatırladıram. Əlini çək. Biz döyülməkdən qorxsaydıq, döyülməzdik. Təxir yoxdur. Bəli, mən demək istəyirəm ki, aclıqdan qorxsaq. Mən hər şeyi görürəm. Həqiqətən hər bir şeyi görürəm. Özüm ora gedirəm ki, baxım görüm mələk nə reaksiya verəcək, nə edəcək. Amma bu gün mələk mənim bütün xəyallarımı puç elədi. Əd, xır edib şələk. Mən də edib ki, döyülməkdə qorxsaq, döyülməkdir. Gördüm artıq gedirək yavaşa. Nə deyəcəyin, nə danışa bilər. Maraqlı gəldi. Birdən-birə bəlkə rəqs eləyəndə nəsə beynində girib. Mələk xanım, onu niyə götürüb yeməyə qatmırsınız? Mənə də başqa variant yoxdur da, heç olmasa. Səni niyə də? Bir balaca ət olsun da yeməyin içində də. Yoxsa ki, elə danışır ki, həqiqətən. Amma həqiqətən, yeri gəlmiş o zarafat məsələ, o zarafatla sözü belə çatdırmağın da özünü belə... Ona məharət var. Hə, hə, hə. Məharət var. Məncə, orada satira da var. Hı-hı. Həm də ki, kimdən qəbul edəcəyin məsələsi də var. Adam var ki, o zarafatı hər adamdan da qəbul etmirsən. Hı-hı. Heç onun zarafatı da sənə xoş deyil. Məsələ ondadır ki, o ona dəlalət eləmir ki, adam pisdir. Ya sən çox yaxşısan. Sadəcə enerjiləri tutmaya bilər. İnsanlar, elə mənim həyatımda da adamlar var ki, niyə yadıma gəlir? 41 yaşım var. Yolumuz heç vaxt onunla rast gəlmir. Yəni necə rast gəlmir? Ulduzumuz barışmır. Adamla ancaq salamımız var. Yəni o qədərdir. Yəni başqa Nazimlə Naxçıvandaydı. Hə. Kollektiv getmişdi, indiyə qədər yadımdadır. Doğrudan elədi ya. İnsanın yanaşma tərzi var, əzizlərim. Ananı da ana kimi allada bilərsən, amma xoş allada bilərsən. Hay canla. Misal, telefonla zəng gəlib, haradasan? Hay can mama, burada nə var ki? Ay can mama, Nazım gildim, gələcəm. Əşiyə, nə istəyirsən, mənə? Görürsən, min cürə yanaşmalar var. Nazım, demək, biz kollektiv gedmişdik, toy gözəl bir məclisə gedmişdik. Nazım orada durub, qəlbindən, ürəyindən keçən bir söz dedi, şərt onun yaşından, başından deyildi. Orada bir elə bir tost dedi, elə bir yəni tost dedi. Niyə mən xoş gələn şey orada nə oldu? Mən ümumi onu şey eləmək istəmirəm, amma orada bizim yolda gedəndə xətrimizə dəyən bir məqam oldu. Ha, mən başa düşdüm ki, hamının xətrinə dəyən bir məqam oldu bütün musiqiçilərin. O məqamın qarşısını almaq üçün mən böyük orada artıq çatdıq Naxçıvana, orada böyük qurulan məclisdə mən dedim ki, mən ürək sözü demək istəyirəm. Təbii ki, getdiyimiz ailə də bizim əzizlərimiz, yaxınlarımız idi. Başda da tam axsaqqalları da əyləşmişdi, orada idmançılar da vardı və s. Mən orada durdum, indi özümdən bir ixtiyar. Mən başa düşdüm ki, biz rahat ol. Hə, mən orada bir cümlə işlətdim, dedim ki, hər bir şəxsin qəlbində musiqi var. İstəyir qolu güclü olsun, istəyir beli güclü olsun, istəyir dili güclü olsun, istəyir nə isə də beyni güclü olsun. Hər kəs musiqiyə qulaq asır. Hər kəs bizdən qidalanır. Hər kəs bizdən zövq almağı bacarırsa, demək ki, biz o qəlblərə yol tapmağı bacarırıq. Onu da demək, biz dostuq da, dost olmalıyıq. Bəli. Yəni, başqa məqamlara da toxunmamaq. Yəni, ondan sonra, düğünləyəm gəlmə ki, sən belə siyasi gediş elədin. Niyə, niyə görə bu sözü dedim? Zarafatlıdır ki, zarafat. Elə bir zarafat deyər, elə bir, yəni necə deyərlər, sözü deyərsən, elə bir ki, meyxanaçıdır. Qəribə zarafatla Nazimdə o istedad var. Xətirə dəymədən. Sözü deyər, xətirə dəymədən, amma yanaşma tərzi gözəldir. Zarafatı da elədir, zarafatla deyər. Yəni, nəyi də, ciddiyyəti də elədir. Tərzdə deyər ki, yanaşma tərzini çox xoş deyirəm. Pambıqla baş kəsər. Bacarırsınız onu yerə. Yox, başın kəsmək görməmişəm. Bacarmırsınız. Niyə? Çünki jurnalist səsinə qalsa onu da həm peşəsinə görə, həm də artıq yaşam tərzi, dünyaya baxışı dəyişir axı. İstər-istəməz bu lazımdır. Aşırı dərəcədə emosionalam. Yəni, bir dəqiqənin içində aləmi dağıda bilərəm. O bir dəqiqədən sonra hər şey sakitləşir. Çox özür istəyirəm, adınız nə edirsin? Xəyalə xanım. Xəyalə xanım. Bir də xatırlatma eləyirəm. Deyir kişi gördüyü işi deməz, amma mən deyim. Mən sizin saytın ad gününü təbrik eləmişdim birinci çıxanda, onu xatırladım. Yəni, biz dostuq. Başqa şey demək istəyirəm. Bir var, yəni, hop, yəni biri var pambıqla, biri var pambıqla baş kəsmək. Axırı yaxşı qutarmadı. Bir Halloween bayramı idi. Başın kəsdi haçı. Va Halloween bayramı idi. Əvvəli pis başlayırdı, sonra yaxşı idi. Sizdə əvvəli gülməlidir, sonra ağlamalıdır. Yəni pambıqla mən baş kəsmirəm.
Amma deyir qolu güclü adam bir adam yıxa bilər. Ağlı güclü adam min adam yıxa bilər. Bəli. Hovar dağdan salar, hovar. Məsələn belə misallarımız çoxdur. Ona görə yaxşı mənada, xoş məramlı gedən dostlar bir-biri ilə dost olsun deyə, mehribançılıq yaransın deyə mən bu şeyləri edə bilərəm. Amma bunun evini yıxmaq üçün onu işbaq eləmərəm. Öz xoşbaxtçılığımı başqasının bədbaxtçılığı üzərində işbaq qurmaram. Ki bunu hamı deyir. Ki, kaş ki, biz də düz danışanlardan olaq. Hamı eyni şeyi danışır. Açırsan televizoru, hamı eyni şeyi danışır. Kimi görmürsən desin ki, mən şərəfsizəm. Məndən şərəfsiz adam yoxdur. Dünyada elə adam yaşamır. Hər kəs öz ağlından razıdır. Misal ki, mən 8 ildir yalan danışıram. Yox, burada işə düşür də onda. Yox, ümumən necədir də məsələ? 8 ildir məni heç kim görməz ki, yalan danışım. Baş kəsən də, kəsilən də Allah deyir də. Yəni, indi ona görə biz Allah doğru danışanlar olacaqsın inşallah. Qulağım səndə də, deyirsən ki, 8 ildən əvvəl yalan idi hər şey. Yox, yalan da danışmışam, ev yıxmamışam. Yalan danışmışam, zarafat yalanları eləmişəm. Niyəm pislik eləməyə bacaran adam deyil? Gördüm, mənə şərəf gətirmir o. Mənə yaraşmır. Amma onda hər halda özünə cəsarət tapıb bu adımı atırsın. Bəli, bəli, bəli. Deməli, cəsarətli insansınız. Bəli, nə danışırsınız? Okey, yaxşı, cəsarətli insansınız da, laf yaxşı. Yəni, qarmağa keçmək məsələsi var da. Mənim üçün problem deyil. Mələk, gəl. Laf yaxşı. Sizin üçün problem deyil. Deməli, cəsarətinizi istənilən an sübut edə bilərsiniz. Bir, iki onu göstərəm. Çünki hər düzü hər yerdə danışa bilməzsən. O da yaxşı sözdür. Söhbət cəsarətdən gedir. Cəsarətdən gedir. Ona cəsarətim var. Amma cəsarətin də gedər var. Mən sizə deyim. Cəsarət cəsarətdir. Bu ya var ya yox. O cəsardır. O yarımçıq hamiləlik olmur. Ya cəsarətli olursa, ya cəsarətsizsə. Sazımı gətirəcəm, sazla cavab verəcəm. Deməli, bizim həqiqət və cəsarət oyunu var. Bir qədər bunu qonaqlarımız düzə gələndə eləyirik. Və sizə mən onu təklif eləyirəm. Birinci variant. Ya siz elə bir həqiqəti deməlisiniz ki, heç kimin ondan xəbəri yoxdur. Və bu ilk dəfə olaraq burada səslənəcək. İkincisi yox, elə bir şey demək istəmirsə, cəsarətli addım atmalısınız verilişdən sonra. Cəsarətli addım atım. Mən təklif eləyə bilərəm. Ayın 9-a açılışdır. Sizi çağırıram ora, şotuzu da verir. Onun nəyi cəsarətdir? Məsələn, şotu almıram ki sizdən. Onu hamı eləyir. 600 manatı qoyursan cibbə, kef elə. Yox, onsuz da gəlir. Bu cəsarət oldu, olmadı, onsuz da gəlir ora. Yəni, bu cəsarətli addım deyil də. Cəsarətli addım onu eləyərəm. Ən kasıb adamın məclisinə girərəm, pulsuz oxuyaram. Deməli belə. Ruslan, həmin o toyu müəyyənləşdirirsən. Ha, dayan. Bir dənə məni toya çağırmışlar, dayanım. Nə oldu? Qadın o qədər danışdı telefonda, da qadın da anadır. Dedim baş üstə, getdim toya, qadınların brilliantını görəndə dedim qələt eləmişim. Heç narahat olmayın. Bizim Ruslan Bakının məhz ən kasıb restoranları, yəni menyusu ən ucuz olan, yəni kasıb restoran deməkdir. Məni istəməlidir, o kasıb. Məni istəməlidir. Narahat olun. Mənim musiqimlə xəbər olmalı. Okey, bunu qoydum bir kənara. Siz sadəcə olaraq bizim sizə təklif edəcəyimiz Bakının bir ərazisində, cəsarət oyununda sadəcə olaraq şəhərə çıxıb, oxuya-oxuya gedəcəksiniz. Lüt gəzməlisən. Biz də sizi kənardan çəkəcəyik. Birdən dedilər, bu uşaq da yaxşı uşaq. Cəsarət odur da. Lüt anadan gəlmə. Yox, hələ amansızsız hacı. Çox amansız adamsız. Elə başa düşdüm mən. Yox, çox amansız adamsız. Özü də mənə. Niyə görə deyirəm? Dilaranın şəklini gördüm orada, Deyliyanın. O klip yadıma düşdü də, deyilən mahnısı yoxdur, dəli. Gedə-gedə soyunur. Amma bundan da canınızı qutarmaq istəyirsinizsə, bir variant da var. Hacı, mən onu sizə də təklif edirəm, yeri gəlmişəm. Buyurun monitorun qabağına. Buyurun, buyurun, zəhmət olmasın. Yol böyüyün. Buyurun. Yol böyüyün. Böyük olaraq düşdüm qabağa, buyurun. Pis-pis yerlərimi yolun mənə göstərir. Sizinə də yaxşı böyüyəm, Hacı, buyurun zəhmət olmasa. Hacı, sən gəl, mən aləmi qataram, gəl yanımda qataram. Mən işə salmışsan, heç. Buyurun. Aha. Deməli belə. Burada xanımı tanıyırsınız. Fərqi tapırıq. Bəli. Nakolkasında bir dəqiqə vaxtımız var. Çina vaxtı salırsan bu şəkildə. Uca tapdıq, nakolkası yoxdur orada. Dörd fərq. Çina vaxt getdi bir dəqiqə.
Bir dəqiqə vaxtı hesabla. İkisini tapdı. Tatuirovkası yoxdur sağ əlində. Bir, yoxdur. Bu belə. Bu bir. Bu heykəl biraz çox çıxıb bu tərəfə. Kim o çıxıb? Heykəl biraz içəridədir. Kim çıxıb o yana? Yox, qaydasındadır, düz deyil. Hər ikisi qaydasındadır. Düz deyil, qaydasındadır. Bir dəqiqə vaxtdan artıq gedir. Bəli. Sən vaxtı tez-tez diginən. 4 dənə fərq var burada. 4 fərq var, bəli. Bəli, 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 bəli. 4 fərq var. 1. Döyməni tapmısınız. Bu bəlli məsələ. Döyməni tapdım. Dırnaqda da ola bilər nəsə olsun. Hələ ora baxıram. Qulaqda bir şey yoxdur. Ağacları yerindədir. Saçda da bir şey yoxdur. Hə. Ondan sonra kişi də bu soldakı kişi də yerindədir. Hə. Hə. Elə yerlər baxa bilmirik bir dəqiqə. Hə. Düzdür. Orda heç nə yoxdur. Mən razıyam artıq baxmışam, narahat olmayın. Hə. Sonra hə. Ondan sonra axtarın, axtarın, axtarın. Gözlərdə də bir fərq görmürəm. Sonra. Məli gəlir. Sonra. Yox, hələ bitməyib. Kina deyəcək. Axtarın. Mən görürəm axı onu. Hə, tapdım. Hə. Bu var burada, burada bu yoxdur. Aha, 2, sonra. Sonra, 3-cü. Maladis. 30 saniyədə. 30 saniyədə artıq. 30 saniyədə əlavə elə. Artı oynayacaq, qədərəm, artır onu. Naşala yazır. Bəs deyirsən, qulağında fərq var bu qulağında. Hə? Yo, qulaqları yerindədir. Yerindədir, sağ qulağı görsən. İki fərqi tapmışsınız, sonra. Aa, siz tapdı, gəlin mənim qulağıma deyin mən. Şəkil. Düyün. Sən şəkildə. Hə? Tamaşaçılar kömək eləyirlər artıq. Hə. Hə, düz deyir. Divarda yuxarıda. Orada çapıq var, burada yoxdur. Divarda çapıq var. Bildiniz necə, baba? Boyu Allah verməyib, amma göstərəcəm. Mən göstərərəm, narahat ol. Bunu deyirsən. Bəli. Aha, düzdür burada. 3 və 4-cüsü. 4-cü də var. Artır 30 saniyədə zəhmət olmasa. Bəs, dəqiqə yarım bitdi. Dəqiqə yarım bitdi. Belişin yəsi var, ay qardaş. İndi fərqləri göstəririk sən, narahat olma. 30 fərqləri göstəririk. 100 manat. Nakoka, boğaz, düz tapmış. Aa, kişinin böyle. Aa, o kişi mən ağzına baxdım. Bir partiyi gördüm dedim və gözü qıxdırım. Yo, oradan heç, oranı tapa bilməzdi, biz yazdıq oranı. Yo, mən onu görmüşdüm. Yeah, hesabı İnan ki, ya. Görmüşdüm. Prosto dedim və gözü qıxdırım. Daha bir şans verə bilərik sən. Aha. Başqa bir şəkil göstərə bilərik. Hə, gəlsin. Hə, o şəkildə hər yerdə baxmaq mümkün olacaq, problem yox. Olacaq. Hə. Növbət şəkil. Getdi, bir dəqiqə. DJ sözündə DJ-də jü yoxdur. Bir. Aha, bu bir. DJ-də jü yoxdur. Yoxdur, bəli. İşıqlarda fərq var. Bir dənə burada ağ işıq var, orada yoxdur. Ağ işıq. Ondan sonra bu işləyirəm. Ağ işıq da söhbət gedir burada. Ha, göz yaddaşı. Hə. Bir dəqiqə, bu yoxdur, bəli. İkisi. Barmaqda fərq yoxdur sağ əldə. Sonra. Hələ bir dəqiqə gedəcək. Artur yaxşı gedirlər. Sonra, hə. Fərq yoxdur. Açıqda, dişində, ağzında ola bilər. Ağzında dişləri. Eynəyi. Sözü bütöv adamdır. Razıyam. Bir dəqiqə. Hə? Fotoqrafda fərq varmı acaba? Şalvarında yoxdur. Şalvarın ümumiyyətlə yoxdur burada. Köynək qavaykadır, orada ola bilər şey olsun. Nəsə, onu tapa bilmirəm. Mütləq tapmaq lazımdır, niyə? Sonra axtarırıq. Aşağı haran deyirsiniz? Laf aşağı, qurşaqdan aşağı. Axtarırıq. Bircə saniyə. Aşağıda, solda. Hə, sol deyək, qurban olsun. Sol bir tərəfdə, bu tərəfdədir. Hə. Sonra ikisini tapmısınız. Aparatdan aşağıda və... Hə. Hə, şunur, şey, burada... Kabel. Burada kabel, ha. Burada kabel də yoxdur. Üç, üçüncüsü tapıldı, ondan sonra dördüncüsü qalıb. Bir dəqiqə, Çina, bir dəqiqə. İşləyirəm də. 10 saniyə qalıb, son 10 saniyə. Onun içində fərq varmı, yoxdur mu, bir də saniyə? Hə. Naoşnikdə, qulaqlıqda səhv. Hə. Yoxdur. Barmağınıza. Baxdın dinamikası dəyişə bilmir. Bir dəqiqə, 10 saniyə bitdi artıq. Hə, necə? Vəssalam. Orada da fərq var. Bəli. Burada. Bir dəqiqə. Burada fərq. Deməli belə, indi göstərəcəklər ki, hansı fərqlər. İndi səni göstərəcəklər, niyə? İndi səni göstərməlidirlər. Ay Allah, düz tapmışıq. Amma ümumən bunu ümumən götürüblər də, başa düşdüm. Bu niyə burada? Yox, şunur, mən tapmışam. Naqil orada yoxdur, bəli, düzdür. Dördüncüsü bax oydu, pultun üstündə olan sizə. Dördüncü nədirsə, o işığı sən də tapdın. Oymuş. Amma, mən sizə göstərirəm ki, xanım dediyi düzdür, burada da fərq var. Hə. Burada da fərq var. Bizi niyə aldırsın, 5 dənə yox, eləməz də. O, fotoğruş. Ola bilər, eləməz də. Buyurun. Çina. Əslində qalsa,
Niyam canını qutara bilmədi. Tapmadı. Hətta Hacı da köməyinə gəldi. Hacı da çalışdı ona ürəyindən və əlindən gələni, gözündən gələni. Eləsin, gəlməsin, alınmadı. Ona görə də bağışda da. Sonra neyini? Bunu keçsəydi razıyam. Sadəcə olaraq Bakının şələrindən birində oxuyor, gəzəcəksən və biz də səni çəkəcəyik. Bu, oca cəsarət. Onsuz cərmələrə, cərmə verməkdən ölmüşəm. O cərmə deyil. O olsa hətta biz verəcəyik, o hətta ictimai asayişin pozulması belə deyil. Nə etməli sən orada sən? Dürgü-dürgü dəli kimi oxu. Oxu da. Niyə ox, adam ox, yanda bayram dəlidir. Sənin bacardığın şey deyil də, demir ki, daş daşı. Hə. Deyir, oxu da. Demirəm ki, Cəmilə kimi pendir sağ. İndi elə. Demirəm ki, Əbdülxalik kimi salfet sağ küçədə. Demirəm ki. Hə, yaxşı, razıyam. Vəssalam. Yaxşı, razı, oxuyam. Amma Hacı həqiqətən ifa eləyəcək. Hacı həqiqətən ifa eləyəcək. Amma studiyada. O qızın adı nə idi? Hansı qızı? O müğənninin qolumu yıxan. Onun acığını çıxdım. Deməyəcəm. Deməyəcəm, əziyyət çək. Sən müğənni qızın hayfını aşpazdan çıxırsan. Deyərdim, demirəm. Aydın məsələcə, bir dəfə nəsə demək istədin, işlə alınmadı da dərd orasında. Sən saat 6-dan sonra demirsən ki, niyə müəllimin yanında kömək eləyəcəksən. Müəllimin yanında olacaqsan. Onu səndir də, heç olmazsa. Mən işlədim, mən yeməyə də universalam. Yeməyə də bizə gələcəksən. Hə. Yeməyə bizə gələcək. Hə. Bizim qapımız da öyrəcək. Hər halda salat hazırdır. Birazdan o salatın dadına da baxmaq imkanı olacaq studiyamızın qonaqlarının. Hara getdiniz mənim görsün, niyam bən yandım. Baxmaq məsələsi gələndə bəlli məsələdir ki, baxmaqla bağlı bir məlumatımız var. Yenə də onu diqqətə çatdırmaq istəyirik. Söhbət məhz konkret olaraq TVNet-dən gedir. TVNet-lə evdə, bağda, rayonda, səyahətdə, bir sözlə internet olan istənilən yerdə sevimli verilişlərimizə və kanallarımıza baxa bilərsiniz. Artıq sevdiyimiz telekanallar istədiyiniz yerdə və istədiyiniz cihazda, smartfon, planşet, smart TV-də baxmaq imkanınız var. O cümlədən notebooklarda və kompüterlarda TVNet-ə qoşulursunuz və müxtəlif janrlı, əksəriyyəti HD keyfiyyətində olan 130-dan çox telekanalı izləməkdən zövq alın. Qoşulmaq üçün tvnet.az saytinə daxil olun və ya 055-500-53-35 nömrəsində müraciət edin. TVNet, TV sizinlə hər yerdə. O cümlədən futbol, La Liga. Bu, başqa aləmdir. Deməli, hazırlayın onu yavaş-yavaş. Siz hazırsınız. Amma fərq bilinəcək burada. Laf yox. Mən fürsətdən istifadə edib, artıq veriliş başlayandan görürük ki, bir neçə musiqi səsləndirdi Çina. Hə. Mən ümumiyyətlə Çinanın haqqında bir neçə kəlmə demək istəyirəm ki, biz neçə illər dostluq edirik. Həm də, məsəl üçün, Azərbaycan filmlərini hər zaman öz musiqilərində o replikaları filan işlədib, cəmatın, insanların, gənc nəslinin o filmləri izləməyən insanların qəlbinə, yaddaşına salıbdır. Və eyni zamanda, məsələn, mən pismə gəlir ki, Tom Azərbaycanda verilişlər başlayır xarici musiqilərlə və s. Amma buna heç olmasa bizim musiqilərimiz də var. Bu janrda bizim musiqilərimiz də var. Və yaxud sən o musiqilərlə, dünya musiqiləri ilə mən heç vaxt onu müqayisə eləmirəm. Əslində, o savadsızlıq hesab eləm. Ola bir bloğu ilə başladınız. Bayaq, siz o gələk səhərlə başladınız, o birləşdirdiniz, o dünya kiti ilə o maraqlı belə. Çox gözəl bir şey alındı. Yəni, bunu davamlı düşünürəm ki, DJ-lərimiz etsələr, DJ musiqisini sevənlər, klubda hansı halda olursa olsun, keyfi gözəl, yaxşı olan insanlar da, yəni, ən azından Türkiyədə ona bir diqqət versinlər. Avropada elə... Məkandaydı, bizim o təslif səslənib Türkiyədə. Var Nazim danışmışdı, Avropada, bizim klubda... Yunanistanda. Ay, sağ deməli, biz kluba getdik. Mən əslində dambadroplu yerləri xoşlamam, amma Tvorçisk olanda biraz yaradıcı, yaxşı musiqilər zaten xoşuma gəlir. Yunanistanda bir klubda başladı, bütün, belə dünya musiqisi gedir, qədər klubdur da, muğam oxumayacaqlar. Adam sanki bizim Azərbaycanlı olduğumuzu mu bildi, ya nəsə də, indi bilmirəm. Biz gecənin tən ortasında bizim musiqimiz səslənir orada, bu, Uvertüranı. Sən demə, bizim Azərbaycanlı deyəcəyimizi səhv etmirəmsə bunu işləyib. Adam orada bunu təqdim eləyir, yerində və anında biz dəhşətə gəlir, uçuruq. Yəni, bu bizim üçün xoş olan bir şeydir. Yayılsın, ora geçsin, bura geçsin, hər yerdə Azərbaycan musiqisi olsun. Bayan Şiraz
dünya festivallarda səslənilib. Bəzən belə bir, bəzən belə bir söz var, deyirlər ki, əş, o niyə mənim dilimdə danışmır, mən onun dilində danışıram. Mən o düzgün. Məsəl üçün o niyə mənim mahnımı oxumur mən? Biz cavanıq, gəncik, biz hələ təzə. Şükür Allaha bizi indi başlayıb dünya qəbul etməyə, tanımağa, hesablaşmağa. Məsələn, bu musiqimizin orada-burada Azərbaycan günləri və s. və bizi indi başlayıb, yəni bu illər ərzində, yaxın, belə deyim də, 93-cü ildən bu yana Azərbaycandakı bu inkişaf prosesi ilə bizi başlayıblar tanımağa. O mənim dilimdə necə danışsın? Bizim dilimiz beynəlmələr mi dildi? Yox. Və yaxud musiqimiz dünya... Yəni ki, Rəşid Behbudovun, Zeynəb Xanlarovanın sayəsində o dönəmdə bəli, bir var idi ki, tanınırdı Eseri dövründə. Yəni bu 15 dövlət, yəni Amerika olsun. Düz, mən bilirəm ki, Rəşid Behbudov və Zeynəb Xanlarova, Müslüm Maqama, onlar dünya şöhrətli, yəni dünya üzrə tanınırdılar, qəbul olunurdular. Amma bir çox ifaçılar Eseri üçün yetərli idi, məşhur idi. Yəni söhbət məşhurluqdan gedir, burada heç bir sənət müqayisəsindən getmir. Ümumiyyətlə, məşhurluqda sənət deyilən müqayisə mən hesab edirəm ki, yoxdur. Çünki elə məşhurlar var ki, o sənət, bəli, bəli, sənəti sıfır səviyyəsindədir. Bəlkə də hansısa bacarığına görə. Məsəl üçün də, yəni, və yaxud da ki, Didi gəldi olub, ola bilər. Başqa şey demək istəyirəm. Demək istəyirəm ki, yəni bununla şey eləmək olmaz da ki, müəmmus. Amma bizim musiqimiz bu günləri dünyaya çıxışı, Alim Qasımov səviyyəsində o kanalda, o dalğada artıq bu yayılıb. Bəli, Azərbaycanda İslam oyunları ya, keçirildi. Azərbaycanda bir çox beynəlxalq tədbirlər keçirildi. Eurovision bizim nümayəndələrimiz, yəni ki, iştirakçılarımız artıq Avropada yetərincə öz sözlərini deyiblər. Bu inteqrasiya, bu birlik, bu bağlılıq artıq gətirib çıxardıb ki, bizi tanımağa başlayıblar. Qoy tanısınlar. Ona görə də sənə uğurlar arzulayıram ki, sən bu mötəbər, möhtəşəm musiqini dünya musiqisi içində, ritimlərin içində, hər nə olursa olsun elə verəsən ki, bizim uşaqlarımız da, o DJ-lərə qulaq asan uşaqlar da bilsinlər ki, bizim belə bir musiqimiz var. Yəni. Bizim gənclər, ümumiyyətlə, bizim nə teatrdan, köhnə teatrdan, nə də doğrudan filmlərdən xəbəri yoxdur, mən sizə deyim. Mən elə filmləri, doğrudan, elə filmlərdən adını çəkirəm. Məsələn, 7 oğul istərim o gün demişəm uşaqlara. Heç kim bilmir o hansı gündür. Film demişkən, məhz Hacı da söhbətiniz əvvəldə həmin o filmdən başladı, siz də filmə qayıtdınız. Ümumiyyətlə, filmlərə çəkilməmişsiniz. Məni bir dəfə seriala dəvət elədilər. Bir danışım dərdimi, bu da mənim dərdim. Dərdin olmayan nəsə var ümumiyyətlə? Yox, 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 mən başdan əvvəl problemlər içindəyəm, problemləri şey eləyən adamam, o içində qaynayan adamam. Mən... Dəvət elədilər seriala, gəldim, salam elə, gəldik, kalidora girəndə bildim ki, serial alınmayacaq. Çünki ofisin özündə bir abu hava var idi ki, o gördüm ki, bura yığılan komanda da birinci səliqə səhman insanın üzrü sürəm ayaq atdığı ayaq yolundan başlayır. Nəsə, gəldim, oturdum, salam elə, gəldik, salam, buyurun. Bəs Niyan bəy istəyirik, bəs serialdır, mənimlə danışdı, mənə belədir, belə sizin həyata oxşayır, biraz əziyyət çəkir, dedim, mən kimi ilə çəkiləcəm. Əsas oldu, tərəf müqabilim kimdir? Dedi, yox, dedim, əsas xalq artisti mənimlə tanınmış da belə. Dedi, yox, müəllim, daha maşallah siz aktyorluq sizdə mənimlə. Dedim, qardaş, mən kimdənsə nəyisə öyrənməyə, öyrənəcəmsə o kinoda. Mənə o lazımdır ki, 5 dəqiqəli rolum olsun, 10 dəqiqəli, 1 saniyəli, amma elə bir şəxsiyyətin yanında, elə bir aktyorla mən çəkilim ki, mənim özümə o dəyər olsun ki, mən onunla o filmdə çəkildim. Bir qısa bir şey də olsa dedim mən, amma sizə deyim, mənim axı aktyorluğum ola bilər, mən profesional deyiləm. Mən profesional deyiləm, aktyorluğum ola bilər, bir səhnə adamı yox belə. Amma mən, bunu harmısın da dedim, dedim, yaxşı, bunlar cəhənnəmə geçsin. Nə qədər verəcəksin yani ki, mən öz işimi, gücümü tolluyum, 40 nəfər işçini tolluyum, gəlim sənin yanında kinoya çəkilim. Ora bura gördüm, 200 manat söhbəti gedir. Dedim, qardaş, sizə bu gündəliyi yoxsa sizə hər çəkildiyim seriyə sizə bir də maraqlı bir şey danışım. Hı-hı. Restoranlarımızın birində Niyam səhnəyə çıxır, onda tək çıxırdı.
stolda otururdu, bir mahnısı vardı. Gerdi stolda otururdu, elini böyle tuturdu, ürəklə okuyordu ve gözü de yumulu. Bir tane balaz uşaq gelir, elin içine pul koyup, gelir babasına deyir ki, yazığın gözü görmür. Oxuyanda ne edeyim, gözüm bağlı olur. Öz aləmində olursa. Bana deyin ki, dərdlərin problemləri, bəlkə ümumiyyətlə o dərdi problemi özün çağırırsa. Yo, özüm çağırmıram. Mütləq şəkildə belə. Yo, yo, özüm çağırmıram. Xoşbəxtliyə doğru qaçmaq lazımdır, gəlmir. Bildi. Yalandan efirdir deyənə, mən ağzıma gələni danışa bilmirəm. Yalandan mal alamaq lazım deyil. O qədər problemlər, o qədər insan yüklənib. O qədər insanı yükləyiblər. Sabah tərəfdən, deyən. O gün baxıram, uşaq məktəbə gedir. Uşağa bax. Onunla razıyam. Onunla razıyam. Mən də bu uşaq sallanıb be, ölür. Ölür bu adam. Atasına bax. Hə. Gör nədir. Uşağı idmana. Saat neçədə idmana gedir, oradan çıxır tarix müəlliminə, oradan İngiliskan var isə ona gedir mənimlə. Sayır. Deyirəm yazıq bu uşaq. Bunu necə sürüsün? Sən güya imkanın var, güya ki, uşağı o qədər yükləməzdər. Sənə qurban. İdmana da getməlisən, rəqsə də getməlisən. İngiliz hökuman deyil, amma dil bilmək yaxşıdır, bildi. Dil bilmək gözəldir. Mən çox istəyərdim ki, ümumiyyətcə, məktəblərdə bilmirəm bunu kəsəcəksiniz, kəsməyəcəksiniz. Niyə necəksiniz? Amma qoy danışım da, din qoy. Danış, buyur. Nə olar, məktəblərdə İslam haqqında bir söhbət də geçsin. İslamçılıqdan, dinçilik demirəm. Din başqa şeydir, İslamiyyət başqa şeydir. Heç olmasa, ondan da bir əlifbanı öyrədirlərsə, bunu da öyrədir. İnsanın Allahın yaranışından, təbiətdən, kainatdan xəbəri olsun bu uşağın. Üzr istəyirəm, tövbə estağfurullah. Allahı yaranış kimi Allah baba, şaxta baba deməkdənsə, başa sal onu. Uşağa deyirlər, səni haradan tanımışıq? Deyir ki, səni marketdən almışıq. Bəli, düzdür. Ora qədər dinən. Biraz böyüdü, uşağı başa sal. Varlıq var. Səni yaradan, bizi yaradan, kainatı yaradan. Allahdan qorxmaq lazımdır. Ona hansı valideyn özü inanırsa, mənim o tablıq eləyir. Allahı sev. Sən nə qədər sevsin, mən də yaxşı bu qədər. Ailə neynəməlidir onda? Hə? Ailə neynəməlidir? Ailə neynəməlidir? Ailə özünü düzgün idarə eləməlidir. Bəs nə? Valideynlər uşağı. Valideynlərdir uşağı yükləyən. Kasıb adam baxır, obursuna nənkə tutur. Nənkə pul verə bilmir. Ana özü öz südün verməlidir uşağına. Öz sevgisini verməlidir. Malışına yox, alimiyyətlə böyüməməlidir uşaq. Mən sizə bir dənə şey deyim. Yenə Niyam təbii ki, öz ampulasında və öz fikirlərini deyir, subyektiv. Mənim orada bir dənə də razı olduğum məqam var ki, çanta məsələsi. Bir dəfə mən üzr istəyirəm, böyük qızımın sumkasını istədim kömək eləyim. Başa düşdüm ki, biz onu ikimiz götürməliyik. Çünki həqiqətən də çox ağır idi. Və müəyyən məktəblərdə, mən bunu təbii ki, təklif kimi deyirəm də, müəyyən məktəblərdə bu dərslik artıq elektron formata keçiblər. Müəllim üçün düşünürəm ki, mən düşünürəm ki, nə fərqi var ki, tutalım, bu informasiyanı kağızdan oxuyur, yoxsa ekrandan oxuyur. Mənim valideynin razılığı var. Müəllim də razılıq versə, deyək ki, bunu modellərini demirəm də, ümumiyyətlə, hansısa elektron bir daşıyıcıya köçürdüb, götürsün, otursun, bir dənə sumkada yox, elə əl çantasında götürsün, aparsın. Bir dənə planşet vəsələ. Məsələn də, ya indi qələm təbii ki olmalıdır, pozan olmalıdır, hansısa kağız, dəftər, bu yazısını düzəldir, bu şeylər hamısı təlim üçün. Mən ümumiyyətlə düşünürəm ki, məktəb bizim zəkamızın təlimi üçün, mən elə bilirəm. Çünki biz kimyanı oxumuruq, mən kimya dərsi keçmişəm. Allah rəhmət etsin, Qurban müəllim vardı. Onun ağzından alırdım mən dərsi. Çünki o qədər nitqi gözəl idi. Mən sevirdim onu da. Dedi, dünyada yaşayan insanların ağlı olsa, dünyada müharibə olmaz. Çünki dilləri vardı, başa düşülə bilir. Yəni, maraqlı şeyləri, aforizmləri deyilik. Amma mən kimyaçı olmamışam ki. Kimya mənə üçün sual yaranır. Niyə lazım idi kimya mənə? Məsələn də, yediyimi, içdiyimi bilmək üçün lazım idi. Nə bilim, bu zəhərlidir. Proses necə baş verir? Ümumiyyətlə də, yəni, təlim üçün, amma adam var ki, deyək ki, onun istiqaməti həkimliyə doğrudur. Bu adam kimyanın lap gedir, dərinliyini oxuyur, biologiyanın dərinliyini oxuyur ki, bu oldu biolog. Ya bilim, kimyolog, məsələn deyirəm də. İndi
məktəb bizə təlim üçün, zəkamızın inkişafı üçün, ağır aradan seçməyimiz üçün, yaxşını pisi görməyimiz üçündür. Bu sumkanı daşıyıb onurğamızı əymək, yəni sonra da get bunun onurğası ilə əlləş, bu düzgün şey düşünürəm ki, deyil. Bir də ki, marketə girəndə, danışanda, yalanla, uşaqlar üçün üzr istəyirəm, marketə girəndə, əzizlərim, marketə gir, market lazım deyir. Market sözü elə bir sözdür ki, tez bazar. Acından ölməmək üçün marketə girə bilərsən. Market, hə, belə gedir. Yəni, acından ölməmək üçün marketə girə bilərsən, hazır nəsə edə bilərsən. Gör, nə qədər tənbəlləşmişik ki, öz balalarımıza kompot pişirə bilmirik. Adlar çəkmək istəmirəm, hansı içkiləri, enerji içkiləri, bilmirəm nələr, reklamlar, nələr. Siz bilirsiniz onun içində nələr var. Siz bilirsiniz göz görə görə öz balalarınızı özə öldürürsünüz. Yalandan nə bilim. Mən əminəm ki, sən sağlam öləcəksən. Çünki mən Suraxanda yaşayıram. Həyatımda kivə əkmişəm, zəhmət çəkmişəm. Kivi var, ağ gilas, qara gilas, qara gilə. Mandarin var, indi 3 dənə qalıb. Mandarin, limon da yetişib. Bəli. Çünki ən azından özüm görürəm, özüm su vermişəm, özüm dərib yiyirəm. Söhbətimizin əvvəlində diqqətlə baxdım, onları sadalayanda çox belə tələffüz, düzdür, o sözlərin heç biri başa düşmək mümkün deyildi, nədir? Amma ingilis ləhcəsini çox dəqiq tutdum oradan. Bilirsiniz ingilis dilini? Mən fransız dili keçmişəm məktəbdə. Je m'appelle Nyan, yəni mənim adım Nyan. Parlez-vous français? Aha. Aha, yox, bilmirdim mən fransızı. Mən, amma üzr istəyirəm, bala... Ümumiyyətcə, dil yaxşı şeydir, sabad yaxşı şeydir. Amma ingilis dilini öyrənib ingilis olmaq lazım deyil. Azərbaycanı, neçə dil bilsən, Azərbaycanı ingilisə sən öyrətməlisən. İngilis gəlir, sənin dəvə kutabı yiyir, dəli olur. İngilisə Chateaubriand verir. Dəvə kutabı demişsən. Dərəm, ayca, ay bala. Bu daha, bizim ingilisə bizim bu salatı verin, lobiya salatını verin. Başa düşsün ki, Azərbaycan nə deməkdir? Dəvə kutabı demişkən, düzdür, dəvə kutabını təqdim edirik, amma başqa bir qəşəng salatımız var ki, onu təqdim edirik və maralı deyək, insan özə verirsən salatı ki, özünə azlamırsan, özünə dadına baxırsan. Bu ingilis ki, onu yeyib, o lobya salatını yeyib köpmədi. Maralısı bilsən nədir? Müəllimliyə elədi, bəs... Hay bayram, hay bayram, atanın baləsi, kələyə görməli. Baba, uşaqlarla bağlı o qədər danışı ki, artıq başladı, o yeməyi də belə verməyə, necə vermək lazım, necə dadına baxmaq lazımdır. Atam, atam. Dəftəbədir, dəftəbə. Necədir? Çox tatlıdır. Düşünürəm ki, biraz da duzluma o var. Bir an. Pul vermək istəyir, əlin cibində salıq, mikrofonu düzəlmiş. Amma sənə mən vururdum, sən qoymadın. Bax, burada artıq mən obyektivliyə inanmıram. Ha, nəyə? Obyektivliyə. Aha. Salatın dadının obyektivliyinə deyim niyə inanmıram. Aha. Bir, onu siz hazırlamışsınız və siz hazırladığınız salatın dadına özünüz baxıb onu yaxşı deyə bilməzsiniz. Kim onu dedi? Necə yəni, o haradan çıxdı? Mənə gəl, aşkım. Onu siz hazırlamışsınız. Yo, yo, yo. Mən hazırladığım şeydən xəbərim olmalıdır ki, bunu cəmiyyət arası çıxacaq, insan yiyəcək, qida... Yo. Dadına baxmışam. Mən dadına baxmışam ki. Pəh. Yemişam orada. Reklamların Allah canı... Deyəm. Reklamları Allah canı sağ eləsin. Reklam gedəndə burada qırğın gedir. Mütləq ye şansını, hə. Əgər mən səhv deyirəmsə, Allah məni öldürsün. Ana, gəl buradan ye. Niyan, birinci özün yerdim. Yemişəm, yemişəm. Heç olmasa da riskin altına biri de necə girmək olar. Kapitan axırda çıxmalıdır. Sən canım. Qoy dadına baxsın sonra, tələsdik. Mən sənin dadına baxdım. Hə. Kinə, datlıdır. Datlıdır. Bəli. Duzlu uzadı, hər şey yerində. İyrənmədən, heç məndə elə şey yoxdur. Azərbaycanımsa, baba. Hə.
Yalansa Fransuzki ilan vursun dilimle. Yalansa bir Fransuz kızı. Buyur. Buyur. Eyvallah. Aynen. Değil mi? Fransa. İndi doğrusuna danışağı da. Hacı tam tamamıyla yedidir. Mənim mən belə qəbul edəmişim. Mənim çox hoşuma qoşunuza gəldi. Hə, sadəcə olaraq son dövrlərdə poğurlar və yaxud yemək restoranlarda da duzu vurmurlar. Buraxırlar sənin öz öhdəbə. Burada da yəni az biraz olur. Ya da şimdi kimsə ağzına görə də yəni duzun yeyir, yemir. Düzdür, ona razılaşmayanlar da var ki, adətən bizim mətbəxdə, bizim milli mətbəxdə mütləq və mütləqdir ki, duzun istiyotu vurasan və təqdim eləyəsən qonağa. Üzr istəyirəm, bizim mətbəxin özəlliyi nədədir? Hə. Azərbaycanda nehrə yağı söhbəti var. Nə söhbəti? Nehrə yağı. Hə, o fantastik adlı. Bizim genimizdə o da, əzizlərim. Əgər yemək hazırlamaq istəyirsiniz, yağ ərinməlidir, tortası çıxmalıdır, onunla yemək hazırlamalısan. Ya da zəhmət çəkməlisən, erkək quyruq tapmalısan, quyruq yağı ilə bişirməlisən, bitdi. Ona görə də özümüzə dəyər verək. Qarabağ quzuları. Hə, bilirəm. Ayrıca imişli bərdə quzuları. Və duzu istiyotu? Duz istiyotu Himalay dağlarından gərək yığasan. İstiyot Himalay dağlarında. Onda yemək yemir. Zərfat eləm, o da duzlu göl bizdə doludur. Traktorla. Yox, o duz o duzdan deyil. Yox, yox, duzu başqa. Mən yeməyə üzr istəyirəm. Yeməyə də. O Nüsrət belə elədiyi duz var, ha. O yaxşı, dəniz duzu. Hökumət, xörək duzu odur. Yəni, ancaq ondan istifadə eləməlisən. Daş duz deyirik, bəli, bəli, bəli. Çünki kebabı bişirəndə, heç vaxtı götürüb belə duzundan kebab bişirməzlər. Mümkün deyil. Narın duz mümkün deyil. Mümkün deyil. Kebab, bəli, bəli, elədir. Naxçıvan duzu ilə. O gözəldir, bəli, xörək. Daş duzu ilə mütləq. Daş duzu. Bəs yaxşı, o birisi duzdan harada istifadə eləyək? Onu ancaq salata. Söhbətimizdə yoxsa? Salata, salatlarda istifadə eləyə bilər. Bəli, bəli. Çünki o diri duzlar ki, dişdə qalar, xırtıldı verər, gecə əriyir onlar. Ona görə də onu isti yeməklərdə hazırlamaq lazımdır. O povurları baxmayın, papaq nazardan gəzir. Onlar mənim başıma onu gətirir. Papağını çıxardır, hə, orada. Onlar mənim başıma onu gətirir işte, Nazım. Nail, şey, mələyə götür zəhmət olmasa gəl bura. Mələyə götürən götürsün də. Gəl. Sən üçün nə deyin, yalanlar? Bəli, neynirəm. Deməli, Nahidin rütbəsi var da. Aha. Baş aşpaz fason. Ayca, fason. Ayda. Baş aşpaz fason. Ona qədər yüksələ bilib. Aha. Mələk hələ ki, aşpazcıqdır. Hələ oraya gəldi. Hə. Ümumilikdə bugün bunların adını dəyişmək olar, yoxsa elə həmin adda qalsınlar? Yox, aşbaz profesiyası elə belə şey deyil. Yemək ki, qidadır. Qidada çox titiz olmalısan. Yəni, ümumiyyətcə, bir yeni salat deyək hazırlayarsan. Yəni, başıma keçsən, misal, görmürsən ki, Avropadan, misal üçün, bunu eləyirəm, mən deyək, gəlsən, yox, yox. Bilməlisən ki, hansı qida ilə, hansı qida uyğun gələ bilər. Misal üçün, bu yaxınlar deməyim, elə bir şadlıq evi var idi, müdiriyyəti məni dəvət elədi. Menü yapaq zəhmət olmasa, nələr yazıblar. Barmaq qoymağa mikrofon yoxdur. Bu daha. Baba belə yazıb ora. Mən də oxuyuram. Turşu əsərti yaz da, əsərti turşu yaz. Gəvalı turşusu, xiyar turşusu, kələm turşusu 10 cürə yazıb. Dedim, yaxşı, cəhənnəm. Axırda nə yazsa yaxşıdır. Asatrin filan stola belə qiymətində belə qarpız, yemiş, kənd pendiri, bal qaymaq. Bal qaymaq. Sən bal qaymaq, asatrin, toyuq, qarpız, yemiş, sən insanı öldürür. Balıq özü zəhərlənər. Bal özü zəhərlənər, aycan. Yəni menyu yazmaqla deyil, ömrüm. Yo, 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 aycan, menyu yazmaqla deyil. Bilərsən, şadlıq evində də Nəyi-nəyinə vermək lazımdır. Əsas odur ki, sizdə o həvəs var ömrüm. O həvəs var. Sizdə potensialı görür. Həvəs var, bax, o potensial var. Potensialı görür. Doğraya bilmirsən, doğrayırsan. Həm də mələk məsəl üçün, mələk məsəl əlin atdı, gördü ki, bir də ərzaq tapmır. Hə, Çinə, bax, aycam. Çinə özü belə yiyir, bax, belə. Necə deyir? Çinə ölürsən, bax, imkan... Bax, hətta burada belə mən uşaqlar çəkir. Çörəklə yiyə onu, çörəklə. Buradan bura mənə xəyanət edirlər. Buradan bura deyəndə eləyirlər. Buradan bura deyəndə bir altındır da. Çinə çörəklə yiyə tutsun, tez tutsun.
Deməli adları dəyişməz olaraq qalır. Baş aşpaz fason, pom aşpazçılar deyərlər. Yox, yox, yo. O mələyin potensialı bir dənə həm də o var, o bacarığı var ki, qida tapmadı, gördü bir şey tapmır bişirməyə. Deyir ki, götdü, qoydu. Hə. Toyuğu qazana, toyuğu qoydu. Qazana bişirdi də. Yəni yani, daha bir narahat olma. Məni döydürmək istəyirsə, gəlin döysün. Siz də dincəlin, mən də dincəlin. Artıq qəbul eləyir. Canım dincəlir. Bu qədər incitməyin. Sən onu çəkməndən oradan mən göz alardım. Nə, sənin əlbin duzu var, ömür. Həm də sənin öz duzun var. Eşidirsiniz, İlqar müəllim. Siz bilirəm, belə tərif olanda qulaq asmırsınız elə şeylə. Aşpaz fason dəyişməz olaraq qalır. Aşpazcıq dəyişməz olaraq qalır. Yeriniz dəyişməz olaraq qalır. Nəhayət. Nəhayət. Niyan müəllim, Niyan bəy. Bu yaxınlarda mənlə bir yerdə komandada işləyəcək. Nahid, mən çox sevinirəm, üzvə də demişəm. Çox sevinirəm ki, Azərbaycan gənclərinin içində sizi kimi gənclər var. Bitti. Qədrimi bilin. Qədrimi bilin. Eşdü, bəssalam. Yəni, yerbi bilən olmasan da. Sən sözüm. Yerbi bilən olmasan. Amma yaddan çıxarmaq olmaz. Söhbət cəsarət oyunundan gelir. Ki, sən verilişdən sonra... Biz səni çıxardacaq şəhərə, müəyyən bir küçədə, yerdə. Onu nə ilə ödəyə bilərəm? Lobyanı ye. Elə belə. Yox, nə eləyim ki, indi mən tələsirəm. Buradan çıxıb mən həm həkimə getməliyəm, həmişə getməliyəm. Sabah çəkərim. Yox, həkimə oxuya getdi. Həkimə oxuya gedə bilərsiniz. Bəli, hacı düzdür. Baş üstə. Həkimin qapısına çatdım. Klinikaya, misal üçün, bir 100 metrə, 200 metrə qalır, siz maşını saxladınız, düşdünüz. Mahnı oxuya gedirsiniz. Heç kimə və heç nəyə fikir vermədən. Çəkiliş qrupası da kənardan sizə baxır və reaksiyalar var. Amma yox, girirsən doktorun yanına. Hətta oxu yox. Doktor şoka düşür ki, bu 2 günə nəsə olur. Mən bu başqa xəstəliyindən gəlmişdi. Bu oxu yox, gəlirsə. Nəsə başqa bir şey var. Necə bu dəli olub? Hə də ona görə deyəcək ki, sən mənim yanıma gəlməməliydin. Qonşu kabinetə. Eləyərəm. Eləyirik. Hələ oxumaq düzdür. Vəssalam. Vəssalam. Oxumaq əla. Və mən sizə minnətdaram. Allah can sağlığı versin. Biz də sizə minnətdaram. Biz sizə təşəkkür edirik və Niyamı gördüm, çox xoş oldu. Həqiqətən çoxdan da görüşmürdük, amma danışırdı. Çoxdan da oradan görüşmürdük. Bir insan bir müddət sonra, yəni çox müddət görmədiyi adamı sonradan görəndə sevinirsə, demək ki, təməldə problem yoxdur. Hə. Ki, münasibətlərin təməli saftı, düz, gözəldir. Mən Niyamı çox istəyirəm, həmçə də dəstəkləyirəm. Allah sən istəsən, Allah Gördüyü işlərdə göz önündədir, çünki çox əziyyət çəkir, çabalayır. Həm mətbəxə olsun, mücadilə aparıram, yaşamaq üçün. Yaşamaq mübarizə aparıram. O gözəldir. O insan başını qatır. Hə. Bəli. Amma yaşa da. Yo, 10 ilim qalıb. Mübarizə aparıram. 10 ilə görüm çıxacam. 10 il. Mən 10 ilə sən inanmıram çatasan. Aca. Ona inanmıram. 365 ona bir gördünə qədər vaxt qalıb. Mən Çinanı gördüm, xoş oldu. İlqar müəllim, sizi də gördüm. Ünsiyyətdə oldu, xoş oldu. Təşəkkür edirəm. Uğurlar. Uğurlar. Hər birimizə uğurlar və sağollaşırıq. Niyamın musiqisi. Salamat qalın.